The Harma Productions təqdim edir. Bu gün biz bu insanlar üçün darıxırıq. Mənim nənələrim və babalarım. Axı, niyə ata öz oğluna onu nə qədər çox istədiyini heç vaxt deyə bilmir. Onu niyə sinəsinə basıb deyə bilmir ki, səni çox istəyirəm, oğlum. Bəs ana? Ana elə hey deyir, hey deyir. Amma oğul onu eşidir, eşitmir. Amma bu atanın öz oğlunu daha az sevdiyini göstərmir. Ana öz oğlunu nə qədər sevə bilər? Bu suala heç kim cavab verə bilməz. Heç ana da. Çünki onun cavabı yoxdur. Bu yalnız hissdir. Analıq hissi. Mənim oğlum Rahul. Mənim həyatım. Yaş Çuhar təqdim edir. Amitabh Bachchan, Jaya Bachchan, Shahrukh Khan, Kajol, Hrithik Roshan, Kareena Kapoor. Ssenari müəllifləri Sheena Parik və Karan Johar. Bəstəkarlar Jatin Lalit və Sandesh Shandilya. Prodüser Yash Johar. Həm sevincdə, həm kədərdə. Bunların hamısı sizi sevən valideynlər haqqındadır. Karan Johar. Woodstock International və Manor House arasındakı kriket maçı maraqlı ana gəlib çatıb. 5 qaçış və 1 zərbə. 1 zərbə ilə Woodstock International'ın 9 illik qələbə zəncirini qırmaq olar. Kapitan Vivek Singh öz oyuncularını sərhəd boyunca düzür və hər iki oyuncu öz mövqələrində dayanır. Tələbələrin həyəcanı artır. Hamı gözəl oyun gözləyir. Bizim Rohan bir topla 5 qaçış eləməlidir. O bunu bacaracaq. Woodstock International'ın 9 illik qələbə zəncirini qırmağı yalnız Rohan bacara bilər. Biz səni sevirik, Rohan! Bu isə mümkün deyil. Amma mümkün olmayan heç nə yoxdur. Oyunun gedişatı Rohanın əlindədir. Manor House əmindir ki, Rohan bunu bacaracaq. Rohan! O sonuncu atışda 6 qaçış eləməlidir. Bu gülməlidir. Mümkün deyil. Söhbət Rohandan gedirsə, gülməli heç nə yoxdur. Əgər həyatda kimsə olmaq, ya da nəsə eləmək,
yaxud qələbə qazanmaq istəyirsənsə, onda həmişə qəlbinin səsinə qulaq as. Əgər ondan məsləhət almasan, gözlərini yumub, valideynlərinin adını çək. Sonra görəcəksən ki, istənilən məqsədə çata bilərsən. Hər bir çətinliyi asanlaşdırmaq mümkün olacaq. Qələbə sənin olacaq. Yalnız sənin. Ana, ata, mən uddum, qalib gəldim. Mən oyunun qəhrəmanı idim. Nə deyə bilərəm? Ən yaxşı oyunçu mən idim. Ata, sizi CN-də gördüm. Çox əla görünürdünüz. İndi bilirəm ki, belə yarışıqlı olmaqda kim oxşamışam. Yaxşı, axırıncı kursu bitirdim. Divali bayramında evə qayıdıram. Hamınızı təzədən görəcəm, səbrim çatmır. Böyük məhəbbətlə Rohan. PSPS, evə gəlməzdən əvvəl Haridvara bax çəkəcəm ki, iki sevimli rəfiqəmlə görüşüm. Haridvara? Məyər Haridvarda rəfiqələrim var? Mənim sevimli nənələrim. Səhər saat 9-da. Yaxşı. Yaxşı. Yenə şəkillərə baxıb ağlayırdın? Məyər mən ağlayırdım? Yox, sən ağlamırdın. Həqiqətin biri budur, biri də sənin cavan olmağın. Dəsti, səhər tezdən yenə zarafata başlamışsan. Nə olub axıla, Cuci? Axır vaxtlar Rahul tez-tez yadıma düşür. O mənim də yadıma düşür. Amma, axır vaxtlar nəsə tez-tez narahat oluram. Nə olub görəsən? Qulaq as, biz ömrümüzü yaşamışıq. Özündən danış, mənim ölməyimə hələ çox var. Hə, amma mən tezliklə Tanrının yanına gedəcəm, ora hansı üzlə gedəcəm. Nə deyəcəm? Deyəcəm ki, dağılmış ailəmi qoruyub saxlaya bilmədim. Nəvəmi evə qaytara bilmədim. Hansı üzlə onun yanına gedəcəm? Buna görə narahat olma. Sən Tanrı ilə görüşməyəcəksən. Niyə ki? O cənnətdə heç kimlə görüşmür. Yenə səhər-səhər zarafatından qalmırsan. Mənim əzizlərim. Rohan! Nənə! Mənim əziz balam. Nə olub, nənə? Nə yaman cazibədar görünürsən? Bilirəm. Hamı belə deyir. Rohan! Nənəmlə görüşüm. Nənə. Ömrün uzun olsun, oğlum. Lap arıqlamısan, oğlum. Neynəsin? Hamı sənin kimi sağlam ola bilməz ki. Səsini kəsəcəksən ya, yox. Nə olur, nənə? Əgər o ağlayırsa, deməli, hər şey qaydasındadır. Ağlamırsa, onda narahat olmaq lazımdır. Məyər mən ağlayıram. Məsdə mənim gözəl nənələrim. Yox, yox, Lacuci. Ağlama, nə olar, ağlama. Əgər ağlasan, onda Rohan sual verməyə başlayacaq. Səninsə onun sualına heç bir cavabın yoxdur. Axı, neyniyim, mən neyniyim? Rohana baxanda Rahul yadıma düşür. Sənə elə gəlmir ki, biz hər şey ona danışmalıyıq. Necə danışa bilərik, Lacuci? Axı, yaş qadağan eləyib.
Həm də Rahul gedəndə heç Rohan evdə yox idi. O heç nə bilmir. Mənə elə gəlir ki, hər şeyi ona danışmaq lazımdır. Axı, hardan başlayaq? Necə danışaq? O heç bilmir ki, Rahul yaşla Nandininin oğlu deyil. Onu övladlığa götürüblər. Rahul 2 günlük idi. Yaşla Nandini onu evə gətirdilər. Onun balaca addımları hamımızın ürəyində özünə yer elədi. O Nandininin həyatı oldu. Yaşın arzusu yerinə yetdi. 9 ildən sonra sən doğulanda hamıda elə bir his yarandı ki, sanki bizim ailə bütövləşdi. İndiki kimi yadımdadır. Panditçi dedi ki, sən tali xətləri ilə mübarizə eləyərək doğulmuşsan, bizim güc qüvvəmiz olacaqsan. Bəs Raul qardaş bilirdi ki, o... 8 yaşı olanda xəbər tutdu. Yaş da qərara gəldi ki, heç vaxt evdə bu barədə söhbət açılmasın. Heç vaxt, heç vaxt. Rahul bizim oğlumuzdur. Bu evin böyük oğludur. Bu həqiqəti də heç kim dəyişə bilməz, heç kim. Amma bunu yada saldılar. Gözlənilmədən xatırladılar. Bu da Rahulun yanımızda olduğu sonuncu Divali bayramı idi. Sonuncu Divali. Raychand House, Diwali, 10 il əvvəl. Bici! Ay Allah, Rohan baba, elə qombulaşmışsan ki, heç bir paltarın əyninə olmur. Bici! Bici nədir? Mənə daha yedi. Tvameva sarvam mama deva deva kabhi khushi kabhi gham na juda honge hum kabhi khushi kabhi gham कभी गम।
Ana, hər dəfə mən içəri girməmiş gəldiyimi hardan bilirsən? Yox, yox, bura gəl. İlahi, evə qayıtmaq nə yaxşıdır. Düz deyirsən. Yaxşı, Rahul, da görüm. E-mail, məktub, faks, hamısını göndərmişəm. Amma cavab verməmsən. Çox nəzakətsizsən. NBA çətin işdir, Nina. Başın təkcə dərslərə qarışmışdı, yoxsa daha nəsə vardı? Vardı? Olsaydı, deyərdim. Sən ki, məni tanıyırsan. Aha, bu məsələdə özünsün. Hə, lap özüməm. Yaxşı de, Raul. Bəs sənə necə gəlir? Mənə elə gəlir ki... Nə gəlir? Mənə elə gəlir ki... Nə gəlir, Nina? Mənə elə gəlir ki, Raul, məndən başqa səndən kim vaxt itirər? Aha. Həm də qızla necə rəftar eləməyi, hardan biləsən? Doğrudan? Qızla belə eləyirlər. Bəsdir, Raul. De, hə. Yaxşı. Hərdən məni yadına salırdın? Düzünü deyim, yoxsa aldadım? Aldadım. Yaxşı, əgər yalan desəm, sən heç yadıma düşməmsən. Nə yaxşı. Doğrudan, hə? Bəs də məndən danışdıq. Heç dəyişməmsən. Bəlkə hansısa bir başdan xarab səndən maraqlanıb. Bəs səncə necədir? Mənə elə gəlir ki... Səncə necədir, Rahul? Mənə elə gəlir ki... Səncə necədir, Rahul? Mənə elə gəlir ki, səni o qapıya qədər qova bilərəm. Doğrudan? Doğrudan. Belə zəhlə tökən olma. Hey, Nina! Bir dəqiqə. Dayan. Hə, vur, vur, vur görüm. Vur dedim, vur, vur, hə, vur, vur dedim, vur. Hə, hə, hə. Məyər məktəbə getmək lazım. Verin bura, sağ olun. Götür ye, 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 ye.
Hesab neçədir? 104-6. Əladır, düzdür. Çox əladır. Neçə top vurublar? Dayan. Burada, biz onları göstərəcəyik, göstərəcəyik. Məncə Hindistan İngiltərəni unudacaq, hə? Əla. Sonuncu dəqiqədə nə hadisə desən baş verə bilər. Hindistana belə bağlamaq olmaz. Hindistanı heç vaxt anlamaq olmaz, Rohan. Götür, götür. Sağ ol, dayı. Sən də ona qoşul. Hə, hə, vurdu, vurmadı. Çətin heç nə yoxdur. İngiltərədə 47-ci ildə vurmuşdu. Bici, olab çoxdan olmuşdu. Ay Allah, ay Allah. Bunlar ayaqda yoxsa? Yoxsa o hələ də ayaqqabısının bağını bağlaya bilmir, hə? Nə olsun, hələ balacadır, öyrənir. Əgər qoymursunuzsa özü eləsin, necə öyrənəcək, hə? Qardaş, niyə qayıtmısan axı? Öyrənər, öyrənər. Burada nə olub belə? Ana, siz Rohanı gedizdirə-gedizdirə balqabağa döndərmişsiniz. Balqabaq. Hə, gül, mən məktəb pansiyona gedəndən sonra yadınıza salacaqsınız. Heç kim məni sevmir. Bax, Gömbul, anam məni səndən çox istəyir. Bici, bir bax, bir bax. Eybi yox, eybi yox. Gedək hazırlaşaq. Yoxsa dərsə gecikərsən. Sənin üçün çox darıxmışam, ana. Mən də sənin üçün darıxmışam. Bir də məni atıb getməyəcəksən ki. Amma söz verin ki, məni də bu balqabaq kimi yedizdirməyəcəksiniz. Rahul. Nandini. Oo. Nandini. Hə, gəlirəm. Oğlunuz gəlib deyə məni yaddan çıxartmısınız? Bu qalstuku kim bağlayacaq? Mən siz hətta bunu da eləyə bilmirsiniz. Dayanın. Bax, indi əsl Mrs. Yashvardhan Raychand oxşadız. Sağ ol. Dəyməz, sir. Sabahın xeyr, Almar. Sabahınız xeyr, sir. Faksınız. Təşəkkür edirəm. Malayziyadan. Bu günə olan bütün qəbullarımı təxirə salıb saat 11-də oğlumla görüş təyin eləyəm. Əlbəttə, sir. Yaxşı maşındır. Bundan bir neçəsini də almaq lazımdır. Bunlar hamısı sənin üçündür, mənim balam. Bugündən Raychand imperiyası səninkidir. Sağlığına. Bizim sağlığımıza, ata. Oh, bağışla, ata. Babam. Hə. Bir ona bax. O çox böyük adam idi, Rahul. Böyük adam idi. Bir ona bax. Bax, bax. Şəxsiyyətə bax. Duruşa bax. Hə. Hərdən mən də elə dayanmaq istəyirəm. Dayanmaq Nəysə. Bağışlayın. Bilirsən, Rahul. 30 il əvvəl bu kabinetdə o mənə bir söz demişdi. Bugün də o sözü mən sənə demək istəyirəm. O demişdi ki, həyat yolları müxtəlif olur. Hansı yol düzdürsə, o yolla get. O yolla ki, heç vaxt əyilməli, yıxılmalı olmayasan. Heç vaxt ailənin şərəfini, onun adını ləkələyəcək bir addım atma. Heç vaxt. Pulu hamı qazanır, amma hörmət qazanmağa hamının gücü çatmır. Onun dediyi sözləri hələ də unutmamışam, Rahul. Hələ də unutmamışam. Sən də unutma. Söz ver ki, ailəmizin bütün ənənələrini yerinə yetirəcəksən. Söz ver ki, heç vaxt ailəmizin şərəfinin ləkələnməyinə yol verməyəcəksən. Ata, mən sizə söz verirəm ki, həmişə bu ailənin şərəfini yüksəkdə tutacaq. Mən söz verirəm ki, həmişə sizi xoşbəxt eləyəcəm. Həmişə, ata. Nə oynayırdıq ki, hə? Bilirsən, Hindistan oyunu utdu. Utdu? Bəs onda sən nəyə sevinib oynayırdın? Ona görə oynayırdım ki, Anju.
Noxud unundan olan makurayn labuları satıldı. Satıldı? Bəs kim aldı? Dükkana bir müştəri gəlib dedi, mənə elə bir labu verin ki, ağlımı başımdan alsın. Makurayn labularının dadına baxan dəlilər dağıllandığına, ağıllar da dəli olduqlarına görə olar. Hədəfə vururlar. Zarafat edin. Özünüzü yığışdırın. Mən nə vaxt özümdə olmuşam ki? Dəl kəsəsini kəsəsən. Hə, Ruxar! Ey, çox səs göz salma. Elçilər ona baxmağa gəliblər. Əyləş qızım. Salamlaş. Salam. Əleyküm salam. Nənə, uyan, gəlin gəlib. Salam əleyküm. Maşallah, maşallah. Çox gözəldi. Elə bil ay parçasıdır. La fikirləşdiyim kimisən. Yox, yox, mən yox. Mənim qızım Ruxar. Mənim qızım. Salam. Nə? Bukar? Bukar yox ana. Ruxar, Ruxar. Ruxar? Ruxar, Ruxar. Nədir? Nə qəşəng yadı var. Mənim qızım çox sadədir, sakitdir. Otdu. Hay Allah, nə olur? Çox sadədir, sakitdir. Bəs sənin qızının neçə yaşı var? 100. 100? Nənə deyir ki, qızın 100 yaşı var. Nə? 9? Tezliklə onun 21 yaşı olacaq. Əsl vaxtıdır, əsl vaxtıdır, əsl vaxtıdır. Əslində biz Laknauda yaşayırıq. Burası çatni çoxdur. Hə, belə. Kim? Yadımdan çıxıb sizə deyim ki, Saçin. Mənim oğlumun adı Afşakdır. Saçin! Saçin! Saçin? Əgər başqası varsa onda... Yox, yox, siz nə danışırsınız? Başqası nədir? Saçin, Saçin... Saçin onun əmsidir. Hə, əmsidir. Mərhum əmsi. Qızım onu çox istəyirdi. Xeyir bir iş olan kimi o yadına düşür. Saçin. Hə, Saçin. Oh, yazıq Saçin. Sən öldürəcəm, get buradan. Hə, görərsən bu qırqiyyət axmaqlığını başından necə çıxardıraq. Bugün hər şey yaşada danışacaq. Ay Allah, sənə nə olur? Ata? Mənə fikir verməyin. Ondansa deyin görüm, o nə? Ondansa soruşun ki, nəyin əməyib. Az qalı yaxşı bir oğlanı əlimizdə buraxmışdı. Nə? 180-in 100-ə, təzyiqin yuxarıdır. Təzyiqin yuxarıdır? Hə, yuxarıdır. Özdə sənə görə. Hə, ana. Qədərini artırmışam. Bundan sifariş edin. Yaxşı, gedək. Buyurun, gedin. Nə olub, qardaş? Özünüzü qorumalısınız. Belə iş olar. Yox, olmaz. Hə, düzdür. Ata, sən heç özünə fikir vermirsən. Sən ağzını açma. Mən səndən danışmıram. Niyə? Niyə? Səidə nə deyirdi? Qardaş, məyər ciddi deyirdim. Mən zarafat eləyirdim. Sizə lap mat qalmışam. Mənim qızlarımı korlayan elə sizsiniz. Bəs bunlar mənim qızlarım deyil? Hə, yaxşı, bəs bundan danışdıq. Yaxşı xəbər odur ki, mənim dəlim onların xoşuna gəlib. Onlar toya razılaşdılar. Toya razılaşdılar? Hə. Yoxsa onlar sənə yaxşı baxmayıblar? Kəsəsini! Sən də bizdən ayrılacaqsan. Bir gün hamınız gedəcəksiniz. Amma mən atamı qoyub heç yerə gedən deyiləm. Mən də getməyəcəm. Onda belə çıxır ki, mən gedəcəm. Sən nə danışırsan, ata? Qızım, bir gün ərə gedəcəksiniz. Yalnız Tanrıya dua edirəm ki, qarşınıza çıxan oğlanlar sizi məndən çox istəsin. Yox. Elə adam yer üzündə yoxdur, ata. Axı, mən varam. Sən sus, Rahul. Bugün özünü pis aparmısın. Bağışda. Bugün şəlikdə nə oynadın, nə yedin, nə də danışdın. Hətta necə gözəl göründüyümü də demirsən. Çox gözəl görünürsən. Doğrudan, nə yaxşı? Mən yaxşıyam. Həm də yaxşı yalan deyirəm. Hə? Get buradan. Yox. Ey, Neyna, sən çox gözəl görünürsən. Bəs indi düzünü deyirsən? Bəs sənə necə gəlir? Mənə elə gəlir ki... Nə gəlir? Mənə elə gəlir ki, Rahul. Nə gəlir, Neyna? Mənə elə gəlir ki, sən getməlisən. Əslində, mən səndən getmək istəmirdim, amma təklifə görə çox sağ ol. Gecən xeyrə qalsın. Hələlik. Hələlik. Mən düz demədim. Dünyanın ən uzun çayı hansıdır? Nil. Dəqiq. Əminsiz. Səsini kəs. Salam, ata. Ana, nənə. Gombo. Ata. Rahul, bəsdir. Bağışda, ata. Nə olub orada? Heç nə. Atamın sürpriz şənliyi haqqında planı. Başqa nə olacaq? Rohan. Gambol. Bu oğlanın dilində heç nə dayanmış. Çünki dilini dinç saxlaya bilmir. Rahul, evə nə tez qayıtdın oğlum? Ana, bu ictimai şənliklər çox darıxdırıcı olur. Doğrudan? Elə isə bu məsələdə qəti atana çəkməmsən. Çünki onun bu şənliklərdən çox xoşu gəlirdi. Hı? Orada çoxlu qız olurdu ona görə. Nandini. Sənin atan o qızlara baxanda çox sevinirdi. Nandinici, əgər mən o gözəl qızlara baxmasaydım, onda siz hardan çıxardınız? Nə sən neynədin?
Sənin atan Nandinini tapdı. Birinci dəfə onu görəndə çox sevinmişdi. O dəqiqə başladı ki, toy eləməyə razıyam. Amma cəz verməli olacaq. Gəlin, atasının evindən çoxlu məhəbbət gətirməlidir. Bir dənə də uzun nərdivan. Yaxşı ənənədir. Gəlini evin böyüyü tapır. Yoxsa bu ağılsızlara bel bağlamaq olmaz. Yox, anacan. Əvvəllər elə idi. İndi hər şey dəyişib. Heç nə dəyişməyib, Nandini. Hə, axı indi uşaqlar. Heç nə dəyişməyib, Nandini. Mən demək istəyirdim ki... Heç nə dəyişməyib. Axı... Dedim axı. Deməli... Dedim. Sən sus, özün sus. De görüm, hanı bizim aşbaqmiyyə? Onu hələ də görməmişəm. Mən ona tanış elə, mən də görmək istəyirəm. Laklaudan bugün gəlir. Elə bugün də səndən tanış olmağa gələcək. Necə olduğunu deyərsən. Uf, bəs də özünü gəlin kimi göstərdin. De görüm, nə işlə məşğuldu? Şairdi. Şairdi? Onda biz ondan əli yola gedərik. Doğrudan? Niyə ki? İş orasındadır ki, mən də hərdən yazıram. Aha, şair. Anceli Aliha. Oxuyum, qulaq asırsınız. Əlbəttə, əlbəttə, xayiş edirik. Bu problemlərdən məni tər bastı. Əla, əla, əla. Bu problemlərdən məni tər bastı. Bir tərəfdən Ruxar, o biri tərəfdən xala. Bu haqq əlidir ki. Bugün qəzetdə bizim cənabla balaca babanın şəklini çap eləmişdilər. Doğrudan, doğrudan. Göstər, göstər. Əllərini yu, əllərini yu, əllərini yu, əllərini yu. Of. Sabah bizim cənabın 50 yaşı tamam olur. Böyük ziyafət olacaq. Qonaqlığa çox adam gələcək. Nandiniyə demişəm ki, əgər şirniyyat olacaqsa, yalnız Çadni çoxdan gəlməlidir. Bizim Angelinin əlləri ilə hazırlanmalıdır. Hə? Bəs o nə dedi? Razılaşdı. Amma sən də adımızı batırma. Səndən Ruxar külfi məcməyələrinə apararsız. İlahi. Axı sabah atamın ad günüdür. Nə olsun ki? Sonra gələrsən. Böyük adamların qonaqlığı məyər tez başlayır. Ay Allah, ay Allah. Qızdırman var? Yox. Heç nə bilmirsən. Sabah gələrsən, özündə abırlı giyin. Hə, üstündə ulduzlar olan təzə şalvarını geyinəcəm. Hə, hə, mütləq giyin. Ziyafətdə hamı bizim Ruxarın hansı geyimdə olacağı ilə maraqlanacaq. Nə danışırsan? Sus! Hə? Hə? Tori gəlib, gedək. Yox, yox, bugün gəlməsin. Axı, Ruxar. Dayan, sən bir ona bax. Axı, xala. Hə? Ey Ruxar, bugün bizim Raca gələcək. Biz ora gəlmişik. Nə pisik gəlir. Bəsdir, anam dayı üçün dərman göndərib. Aparım, verim, gəlirəm, yaxşı? Bəsdir, anacan, artıq yat. Anceli, qayıt! Gəlirəm, ata! Heyf! Lap şəhər bazarı kimidir. Qardaşım ara getdi. Rədd ol. Dükkan bağlıdır, saat 10-da açılacaq. Yaxşı. Aşbaq Mia. Mən...
İcazənizlə oxuyum. Görəsən pis adamın istədiyi kim olacaq? Mən bilmirəm. Nə olmalıdır ki? Hə, yalnız Tanrının buyurduğu kim olacaq? Hə, yaxşı. İndisi siz. Bax, göyərçin! Eyladu, sən çəndini çoxu girə bilməzsən. Niyə? Sadəcə girə bilməzsən. Əgər girmək istəsən, gərək deyəsən. Getdiyim gördüm bir dərədə iki kar kör kürkü yırtıq kirpi var. Dişi kar kör kürkü yırtıq kirpi erkək. Mən dəqiq nə deməliyəm? Hə? Mən... Eybi yox, deməyəm. Yaxşı. Onlar birini də oxuyum. Hə? Birini. Yaxşı, birini. Yaxşı. Hə? Məhəbbət nə qədər dərindir. Hər adam bunu anlaya bilməz. O, yaxşı. Alovlu ehtiras dəryası çox dərindir. Orada boğulmaq çətin olmaz. Əladır. Əladır. Gördük. O necə idi? Mənlə görüşməyə gəlmisiniz? Yox, əslində dayəmlə görüşməyə gəlmişdim. Siz ona nə yaxşı dayə deyirsiniz. Əlbəttə, axı o məni böyüdüb, tərbiyə verib. O səni böyüdüb, tərbiyə verib? Onda yəqin siz də onun dizinin üstündə oturmuşsunuz. İki kar, kör, kürkü yurdu, kirpi var. Göyərçin! Tutun, tutun, tutun! Toy nə vaxtı? Kimin? Sizlə? Onun! Mən dayənlə necə evlənə bilərəm? Açılsız, çox zərəf açılsız. Həm də yaxşı oğlansız. Qardaş, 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 qardaş. Mən Ruxara demək istəyirəm ki, Aşvakmiya çox xoşuma gəlib. Bağışlayın, hansı Aşvakmiya? Hansı Aşvakmiya? Çox zərəf açılsız. Çox zərəf açılsız. Çox zərəf açılsız. Bilməsi Səydənin evi hardadır. Yox, ilahi. Bilirsiniz? Yox, mən heç nə bilmirəm. Hər şeyi təkcə siz bilirsiniz. Hə, mənim xalam. Yəni, gələcək qaynananın Səidə Beqam. Bilirsiniz o arada işləyir? Hə. Böyük adamlar, böyük söhbətlər. Rayçandın adını işləmisiniz? Mənə baxın. Əlbəttə işləməmsiniz. Bilirsiniz, bugünkü qəzetdə onun şəklini çap eləyiblər. Doğrudan? Hə, düz deyirəm. İşə bir bax. Görmüsünüz? Yox, görməmişəm. Arxamca gəlin, göstərin. Göstərin, xahiş edirəm. Axı, mən qəzet oxumuram. Budur. Yaş Barthan Rayçand. Əldən düşüb. Tamamilə. Bu da onun oğludur. İlahi, o necə də sizə oxşayır, düzdür? Göstərin görüm, hə, göstərin görüm. Aşvakmiya. Mən batdım. Hara batdınız? Siz ki zarafatçılsınız, çox zarafatçıl. Yox, yox, doğrudan deyirəm, inanın mənə. Qardaş, quldurlar dalımca düşüb, qardaş, ilahi, qardaş. Səsini kəs görüm. Kömək eləyin, kömək eləyin. Mənim əziz qardaşım. Qardaşımdır. Qulaq asın. Siz doğrudan da çox zarafatçılsınız. Salam, mən Aşvakam. Mən isə İcasi şəhzadəsiyəm. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday, happy birthday to you. Sağ ol, mənim əzizim. Sağ ol, çox sağ ol. Bağışlayın, bağışlayın, üzr istəyirəm. Atamın sağlığına içməzdən əvvəl hamınıza bir söz demək istəyirəm. Uşaqlıqdan bir arzum var idi ki, böyüyəndə mən də atam kimi olum. Onun kimi yeriyim, oturum, durum, onun kimi gülüm, hər şeyi onun kimi eləyim. Onun indiki duruşu kimi dayanım. Bax belə. Bacarmaram. Bilirəm ki, bacarmaram. Heç vaxt bacarmaram, çünki yer üzündə başqa belə bir ata yoxdur.
mən bilirəm. Yuxarıda kimsə məndən razıdır. Bu hüququ da mənə verib ki, özümü yaş vartan Rayçandın oğlu adlandırım. Qürurla adlandırım. Sağ olun, ata. Sağ ol. Və bugün atam, mən və dünyanın ən gözəl üç qadını... Sağ olun, yeryüzünün üç gözəl qadını, dünya gözəli, kainat gözəli, Asiya gözəli və yalnız bircə Gombul. Rahul! Biz yalnız onu demək istəyirik ki, sizi çox istəyirik. Sizi lap çox istəyirik. Siz ən yaxşı atasız. Bax, gör o neynədi, neynə. Mən baxaram, nənə. Gedək mənlə, gəl. Xanımlar və cənablar, fikir verməyin. Bu sənin üçündür, Rahul. Sağ ol, ata. Bir də sənin üçün, mənim məhəbbətim. रूप तेरा सोना सोनी तेरी पायल रूप तेरा सोना सोना सोनी तेरी पायल छन छना छन ऐसे छन के कर दे सबको घायल कह रहा आंखों का काजल इश्क में जीना मरना Se shava shava mahia se shava shava mahia se shava shava mahia se shava shava इश्क में जीना मरना Everybody शावा शावा माहिया से शावा शावा माहिया से शावा शावा माहिया से शावा शावा गोरी नचले हे शावा नचले वे नचले हे शावा अरे आजा गोरी नचले हे शावा हे नचले वे नचले हे शावा देखा तैनु पहली पहली बार वे होने लगा दिल बेकरार वे रब्बा मैनु की हो गया दिल जानिए हाय मन की हो गया सुन के तेरी बातें सोने यार वे माही मैनु तेरे नाल प्यार वे हाय मैं मर जावा दिल जानिए हाय मैं मर जावा से शाबा शाबा Shabba, shabba.
gəlirlər. قدموں میں سانسیں وار دے رب سے زیادہ تجھے پیار دے رب مینوں معاف کرے ربا خیریا ہائے مینوں معاف کرے सोना सोना सोनी तेरी पायल छन छना छन ऐसे छन के करते सबको घायल कह रहा आंखों का काजल इश्क में जीना मरना सही शाबक शाबक माखिया सही शाबक शाबक माखिया सही शाबक शाबक भांगड़ा सही शाबक शाबक भांगड़ा सही शाबक शाबक माखिया सही शाबक शाबक Bəsdi əzizim, daha bəsdi. Hey, qəbul titu. आती क्या खंडाला क्या करूं आके मैं खंडाला अरे घूमेंगे फिरेंगे नाचेंगे गाएंगे घूमेंगे फिरेंगे नाचेंगे और क्या करेंगे यार अरे ऐश करेंगे और क्या ay deli gidey gidey bağışlayın bağışlayın Bağışlayın, xanım. Mən batdım. Mən batdım. Ruxar, o ki? Ad gününüz mübarək. Dediklərimin hamısını elə. Mən sizə inanıram. Sağ olun, sir. Buyurun. Cənab. Gedə bilərsiniz. Sağ olun. Cənab, bu bizim Angelidir. O sizdən üzr istəməyə gəlib. Üzr istəməyə? Bəli. Oo. Eybi yox. Üzr istəmək lazım deyil. Dayan görüm. Heç elə iş olar, cənab. O boyda ziyana düşmüsünüz. Üzr istəmək lazımdır. Demək istəyirəm ki, o əməlli başda dəlidir. Başdan xarabdır. O öz evlərində də. Xala, xala. Onlar özüm deyim. Onlar... Hə, de. Üzr istə. Salam. Məsələ bundadır ki, cənab. Mən kino filmlərin mahnılarını eşidəndə özüm də bir an kino aləminə düşürəm. Handalo haqqındakı mahnısa ən xoşladığım mahnıdır. Sus görüm, sus! Mən nə dedim ki? Üzr istəməyə gəlmişdin, amma nələr deyirsən? Üzr istəm.
Hala, üzr istə. Tez ol. Tez Hala. Siz? Siz isə buradan gedin. Yox. Gedin. Mən? Yox, baba, yox. Baba, yox, siz yox. Baba. Bağışlayın. Mənə görə sizin o boyda dipçəyiniz sındı. Güldan. Güldan olsun, nə fərqi var? Biz pulunu verməyə hazırıq. Ümumiyyətlə, o neçiyədir? Neçiyə olur olsun. Səidə, onu başa sal. Sus! Susun. Hamısı sizin ucbatınızdan oldu. Mənim ucbatımdan. Sizin? Yox, yox, sizin yox. Yox. İlahi, həmşə işləri körləyirəm. Qulaq asın, məsələ bundadır ki, mənim atam deyir, özür istəməklə nə qürurun sınır? Nə də alçalırsan? Bağışlayan adamınsa ürəyi böyük olur. Sizin böyük ürəyiniz var, düzdür, cənab? İndi ki, belədir. Deməli, bağışladınız? Hə, get, bağışladım. Böyük adamlar, böyük söhbətlər. Yaxşı, mən gedim. Xanımınıza da salam deyin. Tanrı həmişə başınızın üstündə olsun. Sağ olun. Hə, siz də sağ olun. Sus, sus. Dipçək! Dipçək Güldan! Yaxşı, aparın, get. Gedək, gedək. Bağışlayın! Gedək buradan. Bağışlayın, bağışlayın! Gəl, sən də gəl. Güldan. Ladunun məktəbi buradır. Hə, buradır. Gedək onu döyək. Gedək. Getdik. Ey, qəmul, arıq, tez ol. Qaçaq. Tutun onları. Bunlar həmin mən deyən dələduzlardır. Doğrudan? Yoxsa onlar cinayət aləmindəndir? Yox, yox, onlar çadni çoxdandırlar. Çadni çoxdan? Nə çirkli paltarı var? Saçları nə yaman yağlıdır? O ingiliscə danışa bilir, o təkcə hind dilini bilir. Onlar laf çox idilər, mən heç nə eləyə bilmədim. Evdə dilin bizə çıxır, amma orada səsin batır. Bacı! Bacı! O niyə gedib məktəbin içinə girirdi? İlahi, sən nə danışırsan? Ata, o məktəbə gedir, kimisi öldürməyə yox. Axı, o sözləri niyə deyiblər? Əgər mən orada olsaydım, tutub hamısını döyərdim. Həm də ki, onlar mənim balaca bacımı incidiblər. Hünərləri var, onlar duyla fatı gözümə görünsünlər. Onlar özlərini nə hesab edirlər? Saçın Tendulkara and olsun ki, əgər onları çəndi çoxda ayaqlarından asmasam, onda mən də atamın qızı deyiləm. Anceli! Sən bilmirsən, ata, onların pulları çoxdur, amma ürəkləri yoxdur. Onlar heç vaxt Tanrıya yaxın ola... Çox yaxşı dediniz. Bunu özünüz fikirləşmişsiniz? Axmaq. Salam, salam, salam. Salam, əmi, salam, salam. Anceli, onlar birinci dəfədə bizə gəliblər. Yeməyə bir şey hazırla, necə topuş uşaqdır. Yəqin ki, yiyib gəliblər. Üzlərinə baxanda görünmür. Qardaş. Yox, sər, biz yemişik, biz artıq yemişik. Yox, yox, siz nə danışırsınız, mən indi gətirəm. Yox, yox, sər, yox, siz özünüzü əziyyətə salmayın, lazım deyil. Siz də narahat olmayın. Adın nədir? Rohan. Sənin yox, onun. Buca. Sən əsl labusan, gedək. Salam, Puca. Nə gözəl gözlərdi. Ey, qulaq as. Heç vaxt heç kim incitmək olmaz. Xüsusən də qızları. Özü də belə gözəl qızı. Qızdan üzr istə. Həm də kimsə mənə dedi ki, üzr istəməklə heç kim nə böyüyür, nə də kiçilir. Bağışlayan adamın səvrəyi çox böyük olur. Mən düz dedim. Ey, nəyə baxırsan? Qızdan üzr istə. Bağışla məni, Puca. Eybi yox. Dostlaşdıq. Dostlaşdıq. Salam.
Əgər onlar dostlaşa bilirlərsə, bəs biz niyə dost olmayaq? Dost olaq? Hə, əgər kimsə yalnız dostluq eləmək istəyirsə, nə problem ola bilər ki? Doğrudan? Hə, deməli dostlaşdıq? Onda verin əlinizi. Dostlaşdıq. Yaxşı, yaxşı. Nəsə atanız heç görünmür. O yemək gətirməyə getdi, yoxsa nəsə yeməyə... Sənə deyirəm, Ruxar, deyirəm. Burada dəqiq nəsə var. Anceli, Beso. Nə? Beso təsadüfən. Hə, mənə deyilə gəlir. Doğrudan? Dəqiq. Sənə deyilə gəlir? Hə, Ruxar, sən lap düz fikirləşmisən. O, mənim dükkanımı ələ keçirmək istəyir. Ay Allah, mən bu qızdan neyiniyim axı? Anceli, mən deyirəm ki, o yəqin səni sevir. Sevir? Hə. Səndəki Ruxar Beqam, aləm səni. Dehlinin bütün qızları qırılıb ki, o mənə aşıq olsun. Heç çantni çox düzmə baxan yoxdur. İndi durub Yaşvartanın oğlu məni sevəcək. Anceli, zarafata salma, sənə söz deyirəm. İşin gücün boş-boş danışmaqdır. Oğlan Şanlıçokun ən dadlı şirniyyatlarıdır. Hamıladının birini 50 rupiya satır, amma burada 1 kilosu 50 rupiyadır. Bağışlayın. Bu makulan idi, 50 kilosu pulsuz götür apar. Sən nə danışırsan? Bilmək istəyirəm, burada qırmızı qala hardadır, deyə bilərsiniz. Laba almırsan? Qırmızı qala burada deyil, Aqradadır, get. Ora nə vaxt gedib çıxıb? Qırmızı qala çoxdan Aqraya köçüb, Aqranın da dəlixanası bura köçüb. Çibində sıçanlar oynuyor, amma Lal Kilanı soruşur. Onların ikisi də dəlidir. Bir dəqiq. Eşidirəm, parat halvayı. Sizdə toydu, bayramdı, yoxsa nişan? Həm o, həm də bu. Belə tələsirsiniz? Kimdi? Kimdi? Mən, başqa kim olacaq? Kimdi? Necə yəni kimdi? Sizin yeni dostunuz. Məsələ bundadır ki, uşaqlar yarmarkaya getmək istəyirlər. Fikirləşdim ki, əgər siz də gəlsəz, onda lap gözəl olacaq. O nə yarmarkadır? Sizin çanlı çoxdakı yarmarka. Başqa har olacaq? İlahi, o yarmarkaya? Əgər siz ora getsəz, yarmarka həddindən çox rənglənməz. İlahi, əgər siz məndən getsəz, onda mən rənglənərəm. Sabah axşam saat 4-də, yarmarkada. Hələlik. Yaxşı, hələlik. Səsini kəs. Tut məni, tut. De görüm, getdim gördüm bir dərədə. İki kar kör kürkü yırtıq kirpi var. Dişi kar kör kürkü yırtıq... Bəsdi də. Oo, siz çox yaxşı oxuyursunuz. Siz həmişə belə geyinirsiniz? Əgər geyinirəmsə hə. Amma qalan vaxtlarda çılpaq oluram. Yox, yox, yox. İş bundadır ki, bizdə belə bir məsəl var. Kurta Laknaudan, Salvar Partanidan olmasa, kişiyə oxşamazsan, yoxsa ayırmaq olmur. Çox yaxşı. Əslində, saçlarınızı açıb tökəndə çox gözəl görünürsünüz. Amma qəribə odur ki, atalarımızın ad günləri eyni gündədir. Əkizdilər. Birinin böyük ürəyi var, o birinin isə böyük hesabı. Zarafat eləyirəm. Çox gülməlidir. Gülməlidir, gülməlidir. Belə qalsın, sizə yaraşır. Qolbaqlar. Qolbaqlar? Aman tanrım, o yenə gəldi. Hə, yaxşı, sən bağışlayın, siz... Mənə sən deyin, bizi yaxınlaşdırır. Yaxınlaşdırır? Bu lapaq oldu. Qulaq asın, Raycanci. Sizə bir söz demək istəyirəm. Hə, işdirəm, deyin görüm. Məsələ bundadır ki... İstədiyinizi sizə verə bilmərəm. Niyə? Verə bilmərəm və salam. Siz bir cəhd eləyin. Verə bilmərəm, atam da verməz. Hə, mən ondan xahiş eləyərəm. Axı, niyə mənim atam dükkanımızı sizə verməli? Nə, bu... Dükkan? Hansı dükkan? Bizim parat albayını, başqa hansı olacaq? Siz hansı dükkandan danışırsınız, mən bilmirəm. Dostluğa qədər hər şey yaxşı idi, amma yaxınlaşmaq nə deməkdir? Hətta evin içində də girdiniz. İlahi, bu da oldu. Axı, dostluğun da həddi var. Əgər elə desə, onda mən... Sakit. Dostluq tellərindən başqa, başqa tellər də var. Anladığımız tellər. Elə tellər ki, onları başa düşmək istəmirik. İncitmir. Belə bağlılığın adı yoxdur. Bunlar yalnız hisslərdir. İncitmir. Belə bağlılığın həddi hüdudu, sərhədi yoxdur. İncitmir. Belə bağlılıq qəlblə əlaqəlidir. Onun adı
məhəbbət bağlılığıdır. İncitdi? Məni də. Sənə bir söz deyəcəm. Sizin halva dükkanı mütləq mənim olacaq. सूरज हुआ मध्यम चांद जलने लगा आसमां ये हाय क्यों पिघलने लगा सूरज हुआ मध्यम चांद जलने लगा आसमां ये हाय क्यों पिघलने लगा मैं ठहरा रहा जमी चलने लगी धड़का ये दिल सांस थमने लगी ओ क्या ये मेरा पहला पहला प्यार है सजना क्या ये मेरा पहला पहला प्यार है रहा है बदल सपने हकीकत में जो ढल रहे हैं क्या सदियों से पुराना है रिश्ता ये हमारा के जिस तरह तुमसे हम मिल रहे हैं यूं ही रहे हर दम प्यार का मौसम यूं ही मिलो हमसे ठहरा रहा जमी चलने लगी धड़का ये दिल सांस थमने लगी हाँ क्या ये मेरा पहला पहला प्यार है सजना क्या ये मेरा पहला पहला प्यार है Oh,
मुझे खुद से ही खो रही हूँ सनम ओ माहिया वे तेरे इश्क में हाँ डूब के पार में हो रही हूँ सनम सागर हुआ प्यासा रात जगने लगी शोलों के दिल में भी आग जलने लगी मैं ठहरी रही जमीन चलने लगी धड़का ये दिल सांस थमने लगी क्या ये मेरा पहला पहला प्यार है सजना क्या ये मेरा पहला पहला प्यार है सूरज हुआ मध्यम चांद चलने लगा आसमां ये हाय क्यों पिघलने लगा Mən onu sevirəm. Onu doğrudan da sevirəm. Biraz dəli deyil. Hı? Yox, məsələ bundadır ki, o elə dəlidir. Ağız burnunu əyir. Çox danışır. Hərəkətləri də çox qəribədir. O hara gedir getsin, hər yerdə güldanları sındırır. Dipçəkləri. Dipçəkləri? O güldanlara dipçək deyir. Amma mən onun yanında olanda özümü necə hiss elədiyimi bilmirəm. Tanrım, mən onu sevirəm ana. Amma o biraz dəlidir. Hı? Yox, məsələ bundadır ki, o... Dəlidir. Yox. Bəs bu dəlinin adı nədir? Neyna, o bizim ailə üçün ideal qızdır. Mən yalnız sizin fikrinizi öyrənmək istəyirəm. Mən çox sadəm. Neyna çox yaxşı qızdır. Sən Rahulla danışmısan? Niyə danışmalıyam ki? O bütün ailənin əvəzinə qərar qəbul eləyə bilməz. Bu evin gəlini yalnız Neyna olacaq. Yalnız Neyna. Bici, bəs indi bütün bunları kim eləyəcək? Ata. Gəl bura. Ata, mən niyə sizin yanınızda yaşaya bilmərəm? Məni niyə pansion məktəbə göndərirsiniz? Ənənə doğulum, ənənədir. Atam da ora gedib, mən də getmişəm, qardaşın da gedib. Sən ki, bu evin adət ənənəsini poza bilməzsən. Yox. Düzdür. Düzdür. Ata, bax. Mən... Rahul. Ey, Ladu. Səni çox istəyirəm, bildin? Bunu da yadında saxla. Anam məni səndən çox istəyir. Ata! Bəsdir, Rahul. Bağışla, bağışla məni. Siz onsuz da mənə çox şey vermişsiniz. Mən bunların hamısını götürə bilmərəm. Səidə. Rahulla Rohan sənin uşaqların ola bilirlər. Amma mən sənin qızın üçün bunu eləyə bilmərəm. Bilərsiz, bilərsiz. Onda... İhtiyarınız var. Axı bu... De görüm toyu hansı gün eləmək istəyirsiniz? Rohan. Sabah, cənab gəldi. Rohan. Qulaq as mənə. Rohan, bəs də telefonda ağladın, oldu? Hələlik, yeməyinə fikir ver. Rohandı. Məktəbə çatıb. Ey, burada nə olub belə?
Sabah Ruxar ərə gedir. Biz də... Oo, Səidə, ürəkdən təbrik eləyirəm. Əgər nəsə lazım olsa deməyiniz bəsdir. Çox sağ olun, canam. Əgər sabah mərasim vaxtı siz də gəlinimizlə gəlsəz... Hə, mən Rahulla danışmışam. O gələcək. Nə? Hə. Mən gedim. Rahul baba yəqin gəlib. Gedim baxım. Mən indi qayıdıram. Qulaq asın. Hmm? Sabah Səidə üçün mühüm gündür. Biz də ora getməliyik. Biz ora necə gedə bilərik, Nandini? Başa düşürəm, amma yenə də... Müzakirə açmayaq, Nandini. Biz ora gedə bilmərik. Bəs əgər siz... Mən dedimsə, deməli dedim. Qulaq asın. Oxumağa icazə verirsiniz? Nə Laknaudan Kurta, nə də Partaniyə Salvar, kişi o adamdır ki, ürəyi genişdir, deyil dar. शर्माए देखे चोरी चोरी बन्नो की सहेली रेशम की डोरी छुप छुप के शर्माए देखे चोरी चोरी ये माने या न माने मैं तो इस पे मर गया ये लड़की हाय अल्लाह हाय हाय रे अल्लाह ये लड़की हाय अल्लाह हाय हाय रे अल्लाह प्यार नहीं छुपता यार छुपाने से प्यार नहीं छुपता यार छुपाने से रूप घूंघट में हो तो सुहाना लगे बात नहीं बनती
ये दिल की बातें दिल ही जाने या जाने खुदा ये लड़की है अल्लाह हाय हाय रे अल्लाह ये लड़का है अल्लाह हाय हाय रे अल्लाह सजना बारात घर तेरे आऊंगा मैं मेरी नहीं ये तो मर्जी है रब की हर जा रे जाइयो छोटी मोटी बातें ना बना ये लड़का है अल्लाह हाय हाय रे अल्लाह ये लड़का है अल्लाह हाय हाय रे अल्लाह पन्नों की सहेली रेशम की डोरी छुप छुप के शर्माए देखे चोरी चोरी बाबुल की गलियां ना छड़के जाना पागल दीवाना इसको समझाना ये माने या ना माने मैं तो इस पे मर गया ये लड़की है अल्लाह हाय हाय रे अल्लाह ये लड़का है अल्लाह Razıyam. Razıyam. Razıdır. Hayırım, o razıdır. O razıdır. Razıdır. O razıdır. O razıdır. Ben de. Sen vurulmuşsan, öyle değil. Onu sevirsən? Hə, ata. Həla! Görürsən, Nandiri, mən nə deyirdim? Deyirdim ki, öz oğlumu tanıyıram, gözəl tanıyıram. Bugün elə xoşbəxtəm ki, Rahul, çox xoşbəxtəm. Amma mənə söz ver ki, sən də onu xoşbəxt eləyəcəksən. Gəlinimi xoşbəxt eləyəcəksən. Hə. Nə inanı xoşbəxt elə? Mən çox xoşbəxtəm. Mən çox xoşbəxtəm. Elə dayanmışsan sanki hər şey olub qutarıb. Əslində oğlanlar toydan sonra belə vəziyyətdə olur. Ey, Rahul, nə olub? Onun adı nədir? Neynə? Kaş ki, bu ad olaydı. Amma təəssüf. Neynə, o... Rahul! Mənim ağlım kəsəndən səni sevmişəm. Çox sevmişəm. Amma bunda sənin günahın yoxdur. Əgər sənə ərə getmək istəyirəmsə, bu demək deyil ki, sən də məndən evlənməlisən. Əgər xətrimə deyə biləcəyindən narahatsansa, onda hə, inciyəcəm, çox inciyəcəm. Ağrılı olacaq. Amma həyatımız öz yerində saymayacaq, Rahul. Yəqin ki, bir neçə ildən sonra mən də nə vaxtsa bir Rahulu sevdiyimə mənim olmadığına güləcəm. Ona görə ki, o mənim deyildi və mənim məhəbbət tarixçəm yarımçıq qaldı. Bir arzumu yerinə yetirərsən, öz məhəbbət tarixçəni mütləq başa çatdır. Çatdırarsan, mənim xətrimə. İndi isə nəsədir, yoxsa ağlayacağım.
Mən də. Səni qucaqlaya bilərəm? Yox. Xahiş edirəm. Sağ ol. Rayçand. Bu ad, əcdadlarımızdan qalan bu şərəf, ona hörmət eləmək bizim borcumuzdur. Səncə bu borcla aramızda hansısa sadə, adi bir qız dayanacaq? Mən buna heç vaxt dözə bilmərəm. Sən hətta bir dəfə də fikirləşməmsən ki, bu qız harda tərbiyə alıb, harda böyüyüb, hardan gəlib, indiyə kimi necə yaşayıb. Bir dəfə də olsun fikirləşmirsən ki, bu qız bizim adətlərimizi, mədəniyyətimizi anlaya bilər? Bu qız bizim ənənələrimizi anlaya bilər? Bu qız bizim prinsip və qanunlarımızı anlaya bilər? O, bu ailənin ənənələrinə hörmət eləyə bilər? Sən necə fikirləşə bilmirsən ki, o bizim ailənin bir parçası ola bilər? Niyə elə fikirləşmirsən ki, o mənim ailəmin bir parçası ola bilər? Necə fikirləşə bilmirsən? Mən fikirləşməmişəm, ata. Qətiyyən fikirləşməmişəm. Yalnız sevmişəm. Sevmişəm. Sevmisən. Heyif ki, mən özüm də oğlumu yaxşı tanıya bilməmişəm. Elə bilirdim ki, o məni başa düşür. Bu evin ənənələrini başa düşür. Mənim hisslərimi anlayır, hər aldığım nəfəs anlayır. Necə də səhv eləmişəm. Necə də səhv eləmişəm. Mən sənlə fəxr eləyirdim. Sənə inanırdım. Səndən güc alırdım. Qurtardı. Hər şeyi əlimdən aldın. Hər şeyi. Məni çox məyus elədin, Rahul. Sən məni incitdin. İncit. Mən heç vaxt sizi incitmək istəməmişəm, ata. Mən sizi yalnız sevindirmək istəmişəm. Sizə hansı ağrını yaşatmışam? Necə olub ki, sizi ağlatmışam? Niyə gözləriniz yaşlıdır, ata? Heç vaxt məni bağışlamayın, ata. Heç vaxt. Amma heç vaxt deməyin ki, mən sizi incitmişəm. Heç vaxt bağışlamayın. Necə deyirsinizsə, elə də olacaq. Elə də olacaq, ata. Vaxtı, gedək. Mən götürərəm. Hə, sağ olun.
Məyər bu qız bizim adətlərimizi, mədəniyyətimizi anlaya bilər? Bu qız bizim ənənələrimizi anlaya bilər? Bu qız bizim prinsip və qanunlarımızı anlaya bilər? O, bu ailənin ənənələrinə hörmət eləyə bilər? Bugün Bugün sübut elədin ki, sən mənim qanımdan deyilsən. Mənim qanımdan deyilsən. Sən sübut elədin ki, mənim deyilsən. Ata! Məni belə çağırmaq hüququnu itirmisən. Bir anın içində məni yadlaşdırdınız. Bir anın içində yadlaşdırdınız. Ata. Mənim daha bu evdə yerim yoxdur. Düz deyirəm, ana. Haqlıyam, hə, ana. Onda icazə verin, gedim. Mən gedim, ana.
Söz ver ki, heç vaxt onun gözlərini yaşarmağa qoymayacaqsan. Söz ver. Gedin. Axı, Rahul, biz atanın xeyir duasını almadıq. Biz gəl. Ata xeyir duası almadıq. Rahul, biz atanın xeyir duasını almadıq. Biz. Getsəydi, mənim oğlumdan get. Onun yanında ol. Qoy heç vaxt anasının yoxluğunu hiss eləməsin. Əgər həyatda kimsə olmaq, ya nəsə əldə eləmək, yaxud da qələbə qazanmaq istəyirsənsə, onda həmişə qəlbinin səsini dinlə. Yaxşı? Əgər ondan məsləhət almasan, gözlərini yumub, əvvəlcə ananın, sonra da atanın adını çək. Onda görəcəksən ki, İstənilən məqsədə çata bilərsən. Hər bir çətinliyi aşmaq mümkün olacaq. Qələbə sənin olacaq. Yalnız sənin. Sən bunların hamısını xatırlayacaqsan, Ruhan. Niyə gedirsən, qardaş? Niyə gedirsən? Xahiş edirəm. Getmə. Xahiş edirəm. Qulaq as. Mənə söz ver ki, bugündən sonra heç vaxt, heç kimdən mənim niyə getdiyimi, hara getdiyimi soruşmayacaqsan, yaxşı? Yalnız yadında saxla. Yadında saxla ki, səni çox istəyirdim, Gombul. Əziz qardaşım, anamızın qayğısına qal. Kriket komandasına gir. Ey, qulaq as, qulaq as. Biraz arıqla. Yaxşı? Yaxşı? Yaşın qüruru ilə Rahulun inadkarlığı bu ailəni iki hissəyə parçaladı. İki hissəyə böldü. İki hissəyə. Rayçandın evi, Divali bayramı, indiki vaxt.
Söz verirəm ki, sizi geri qaytaracam, qardaş. Mən sizi geri qaytaracam, gəlin. Bizim evimizə. Öz evimizə. Birinci hissənin sonu. Nandini. Nandini. Hə? Oğlunuz gəlib məni yaddan çıxartmısınız? Bəs Rohan hanı? Bilmirəm, səhər tezdən harasa getdi. Rüxsar, əzizim, id bayramı mübarək. Mən də sizi təbrik edirəm. Mübarək olsun. Təbrik edirəm. Buna bax, elə bil gül açmışsan. Nə yaxşı ki, hamınız gəlmişsiniz. İd bayramınız mübarək. Sizin də. Necə böyüyün. İkimiz də böyümüşüz. Bəsdi görüm. Zarafat edirəm. Onun adını nə qoymuşsunuz? Hazreti Ram. Salam olsun sizə. Salam. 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 Hoş gəlmişsiniz. İd bayramınız mübarək. Sizin də. Sizin bayramınız mübarək. Tanıdınız? Tanıdınız? Mən həmin adamam, bax orada. O yalan deyir, havayı şərbət içməyə gəlib. Nə yaxşı uşaqdır. Bəs ananız ardadır? Rüxsar, bəs de görüm Anceli'dən nə xəbər var? Yaxşıdırlar, bugün səhər danışmışam. Bizdən çoxlu salam deyərsən. Əlbəttə. Rüxsar, gəl bura. Siz danışın, mən indi qayıdıram. Bu Anceli'nin də həyatı bir həyat deyil. Harada çəndinçok, harada... Harada çəndinçok, harada? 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 Nə harada? Çəndinçok, o dəhlidə. Yox, siz dediniz ki, harası gediblər. Hara gediblər? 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 Yox, siz dediniz, onlar harası gediblər? Amerikaya, Amerikaya bəlkə. Amerikaya gediblər. Amma onlar əvvəlcə Amerikada oldu. Amma onlar əvvəllər haradasa yaşayıblar. Hə, düzdür. Bəs sonra? Amerikada. Amerikada. Axı, özünüz dediniz ki, Amerikada. Hə, Amerika. Bu ikisinin arasında harada olublar? Nəyin arasında? İkisinin arasında nə var ki? Onların arasında harada. Bunu bilmək istəyirəm. İkisinin arasında nə var ki? Onların arasında nə var? Siz məni başa düşmədiniz. Mən öyrənmək istəyirəm. Mən öyrənmək istəyirəm. Susun. Əyil görüm. Haldiran biraz başdan. Onlar Londona gediblər. Bir gün mən də gedəcəm. Sağ ol. Londona. Londona? Londona niyə? Magistraturaya. Sən ki, təzəlikcə gəlmişsən, oğlum. Burada nəsə çatışmır, ata. Onda öz magistraturanı niyə burada bitirmirsən? Burada universitet çoxdur. Niyə məhz London? Ənənə, ata. Ənənə. Babam da ora gedib. Siz də gedmişsiniz. Qardaşım da gedib. Mən bu evin adət ənənəsini necə poza bilərəm? Düzdür, ata. Düzdür. Yaxşı, anam üçün nə gətirim? Hı? Ana, ürəyin nə istəyir? Ana ürəyinin istədiyi yalnız budur ki, onun oğlu harda olursa olsun, necə olursa olsun, xoşbəxt olsun. Xoşbəxt. Oğlun saadət isə anasının təbəssümündədir. Oğlunun görə bilməyəcəyi gülüşündədir ana. Söz verirəm ana. Bu gülüş qayıdacaq. Bu təbəssüm qayıdacaq. Bu oğlum verdiyi sözdür.
həm də qardaşım. Yaxın adamlar çıxıb gedəndə çox ağrılı olur, düzdür? Yaxın adamlar aradakı məsafəni artıranda daha da ağrılı olur. Rahul Raychand, Ingram Avenue 8, Hampstead, London. Rahul Raychand. Xeyr, xala, sabahın xeyr. Sənin şahzadən qalxıb ya yox? Hə, Pooja! Aha, onu bu adla heç kim tanımır. Sən də onu hamı kimi çağır. Poo! Yeah.
cürət eləyirsən? Sənin bu qədər gözəl görünməyə ixtiyarın yoxdur. Bu düzgün deyil. Sabahınız xeyir, Missis Rayçant. Sabahınız xeyir, Missis Prayqli. O istəyir ki, uşağı qoyub getsin. Nə gözəl gündür. Səhər tezdən sənin üzünü görəndən sonra günüm necə ola bilər ki? Yox, mən işə gecikirəm. Anəti də mənim əvəzimə məktəbə apara bilərsiniz. Yalancı, gedək əzizim. Sağ ol. Yaxşı əzizim, hələlik. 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 Kimdir gələn Anceli? Bizim gələcək gəlinimiz. Doğrudan? Bugün sənə popkorn yedizdirəcəm. Hı? Sabahın xeyir, Anet. Sabahın xeyir. Sabahın xeyir, Mr. Rachel. Sabahın xeyir, əzizim. Krish sənin xoşuna gəlir? Yox. Narahat olma. Qızlar məni də bəyənmirlər. Sağ ol. Ata! Anceli. Anceli. Anceli, səndən danışmalıyam. Nə olub ki? Hər səhər bu mahnını oxuyursan. Nə olsun? Çox xoşuma gəlir. Məncə, çox gözəldir. Sən mənim Madonnamsan. Amma məsələ bundadır ki, buradakı qonşular hərdən şikayət eləyirlər. Mən onlar üçün oxuyuram, oğlumuzu öyrətmək üçün oxuyuram. Bilirəm, bilirəm, amma Krish artıq hamısını öyrənib. De görüm. Hə, hamısını öyrənmişəm. Heç nəyi öyrənməmsən. Öz ölkəsi haqqında heç nəyi bilmir. Borcumuz adətlərimizi öyrətməkdir. Çəkil görüm, ölkəmizin adətlərini. Əsda ana, o nə ölkədir? Ey! Bizim Hindistan dünyanın ən yaxşı ölkəsidir. Hı. Bunu unutma. Ana, yenə başladın. Yaxşı. Heç nə danışmayacağım. O artıq yarı ingilisdir. Tam ingilisə dönəndə şikayət eləməyin. O niyə qışqırır? Hə, onun kim olun, olun. Hı. Onlar necə danışırlar? Danışın. Ay, salam, Mrs. Prayqli. Oo, salam, şirinim. Çay istəməzsiniz? Hə, biraz limon suyu da atın. Bəlkə başqa nəsə istəyirsiniz? Biraz peçeniyə zəhmət olmasa. Peçeniyə? Aha, nə yaxşı. Kəs! Çanlı çoxda qalsaydıq yaxşı olardı, düzdür? Hə. Sabahınız xeyir. Sabahın xeyir, sabahın xeyir. Hoş gördük, gözəl uşaqlar. Hoy, pirojna. Əladı xala, çox gözəl görünürsən. Sağ ol, əzizim. Özü də mənə xala demə. Verin, mən bağlayım. Hə, zəhmət olmasa. Nə olub? Sən nə geyinmirsən, Puca? Ətəyim çox uzun alınıb, hə? Biraz qısaldaram. Yaxşı. Yenə nə oldu? Məni qorxudursun. Mən qorxuduram. Sən məni qorxudursan. Bəs arxadakı hanı? Kürək açıq olmalıdır. Açıq? Bacı, məni gözləmə, ləngəyəcəm. Gec gələcəm. Jim Krasta gedəcəm. Hə. Böyüyün. Böyüyüm? Sizi çox istəyirəm. Mən böyüyüm. Mən böyüyüm. Anceli, Anceli, dayə, gəlin bura. Gəlin. Pucanın belə qısa geyimdə getməyinə necə icazə verirsiniz, hə? Hə? Rahul, söhbəti dəyiş. Aha, bu. Lənətə gələsən. Al, heç vaxt ucuzlaşdırılmış mallar alma. Necə də günəşli gündür. Voilà. Oh, nə ala görünürsən. Burada nə var ki? Siz də pis görünmürsünüz. Mənim görünüşümsə. Lap ürək gedəndi. Ürək gedəndi. Gözəl və cazibədardı. Bəs nəyi gözləyirik? Milad bayramını? Uşaqlar, bu King College-nin radiosudur. Saat 9:45-dir. Artıq dərsə girmək vaxtıdır. Pu! Ey Pu! Salam, əzizim. Bu səhər necəsən? Yaxşıyam. Maşını yerləşdir. Salam, şəhzadə. Salam, Miya. Yadımda düz qalıbsa, sırağı gündə bunları geyinmişdin, düzdür? Hə, nə olsun ki? Sənə hərdən yaraşır. Hə, düzdür. Başqa cür ola da bilməz, Dayna. Aleluya! Ey, Robi! Ey, Pu! Burada nə var ki? Pu, bugün axşam. De görüm, belə şey mümkündür. Pu, bütün kollec Robi üçün ölür. Amma sən ondan belə danışırsan. Yaxşı olandı, amma mənlik deyil. Pu, bəs sənin zövqündə olan oğlan kimdir? O nə vaxt gələcək? Heç kim bilmir. O istənilən vaxt gəlib çıxa bilər. Səsini kəs.
Bəlkə də o haradasa buralardadır. İlahi, səhər tezdən Puhunu narahat eləyən kimdir? Dayanın. Dönürük. Çılgındı. İnanılmazdı. O kimdi? Birci dəfə də olsun dönüb mənə baxmadı. O kimdi? Oh, aman tanrım. Ne var ki? Pehli baar dekha hai aisa ajnabi na ajnabi ke jaisa Pehli baar dekha hai aisa ajnabi na ajnabi ke jaisa oldu? Onlar özlərini nə hesab eləyirlər? Gedək mənim kim olduğumu deyək. Mə kəmə dub jane ko ha
हम बेकरार बैठे हैं एक पल में सब लुटाने को उस पे ही यार बैठे हैं उस पे ही यार बैठे हैं बरसों से एक चेहरा दिल में रहता है जो यार शायद कहीं उसको है हमारा इंतजार हर हाय क्या कहे जब देखे वो भर के आंखों में प्यार दीवानी है देखो बेकरार वो संभालो संभालो ना प्यार हो अपना बना के देखो दिल ना चुरा ले वो ऐसा क्यों लगे है बोलो ना क्यों चिक चिक तुम क्या जानो मेरे हाल को बार बार ये दिल खोता है देख के उसको चुम चिक चिक चुम तुम बोलो है वो कौन जो बार बार ये दिल खोता है देख के उसको Come on, come on, come on, come tell us who you are Who are you? Come on, come on, come on, come tell us who you are Sen, kim sen? Getdim gördüm bir dərədə iki çarçor kökü yırtı kirpi var. Dişi çarçor kökü yırtı kirpi erkək çarçor kökü yırtı kirpinin kökünü yamamaqdansa axır ki başa düşdün. O hansı kirpini deyir? Ladu. Ladu kimdi? Bilirsən Ruhan, bacım həmişə deyir ki Ərə getmək gəlinlə bəyin birləşməyidir. O həyat yoldaşı oldu. Amma gəlin ola bilmədi. Yeznəmsə, elə bir gün, elə bir an yoxdur ki, ata-anasını yadına salmasın. Amma o heç vaxt heç nə demir. Evdə şəkillərini asıblar. Amma bir dəfə də olsun o tərəfə baxmayıb. Biz burada öz balaca dünyamızı yaratmışıq. Əgər uzaqdan baxsan, sevinc və xoşbəxtlik görərsən. Amma yaxın gəlsən, kədər hiss eləyərsən. Bura niyə gəlmirsən, Rohan? Niyə indi gəlmirsən? Puja, mən qardaşıma söz vermişəm ki, heç vaxt heç kimdən onun hara, niyə getdiyini soruşmayacam. Amma bugün öyrənmişəm ki, o məni özünə doğma saymır. Mənsə buna dözə bilmərəm. Dözə bilmərəm. Mən qırılmış bağları evdə qoyub gəlmişəm Puca. Onları yalnız böyük qardaşım təzədən birləşdirə bilər. Mən qardaşımı evə qaytarmaq üçün gəlmişəm. Gəlmişəm ki, gəlinimizi aparım. Amma mən bunu tək başına eləyə bilmərəm. Mənə sənin köməyin lazımdır, Puca. De görün, mənə kömək eləyərsən? Yox, yox, heç vaxt yox. Heç vaxt. Yezdə, sən eləyə eləməyin, o Sonyanın qardaşıdır. Mənim qardaşım deyil ki, heç Sonyanın qardaşının olub-olmadığını da bilmirəm. Hey Sonya, sənin qardaşın nə vaxt oldu? Qardaşım, hansı qardaşım? Ha, qardaşım, hə, Mr. Raychand, Hindistandan birinci qardaşım gəlir. Birinci? Demək istəyirəm ki, böyük qardaşım. Hə, yaxşı. O mənim yanımda yaşaya bilməz. Qadın yataqxanasında qalıram. Texniki problemlər var, Mr. Raychand. Yox, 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 yox. Bura gəl görüm. Nə ziyan olacaq? Bir neçə günün söhbətidir. Heç olmasa bircə dəfə ondan görüşün. Xahiş edirəm, o yaxşı oğlandır. Yaxşı oğlanlardan xoşum gəlmir. Evim yetimxana deyil ki, kim ürəyi istəsə gəlib yaşasın. Daya, ona ağıl verin. Axı, niyə onu incidirsən, hə? Bəsdir, bibi. Niyə? Hamınız məndən əl çəkin. Bəsdir görək, belə böyük evdir. Heç kim burada yaşaya bilməz. Ona görə ki, hətta evdə belə qısa paltarda gəzirsən. Cavan bir oğlanın bura gəlib səni görməyi xoşuma gəlmir. Bu evin böyüyü mənəm. Mən bu evin zəngiyəm. Nədir? Nə nədir?
göz dəyməsin deyə eləyirəm. Kimin kimə gözü dəyir? Bu ailənin hamısı dəlidir. Çəndi çoxun bütün dəliləri mənim evimdədir. Hamısı bura yığışıb. Bacı, Sonyanın qardaşı gəlib. Onun bu şəhərdə qalmağı yeri yoxdur. Məyər onun bu boyda evdə bir neçə gün yaşamağına icazə verə bilmərik? Puca, sən ki Rahulu tanıyırsan. Bacı, o Hindistandan gəlib. Hindistandan? Mənim böyük Hindistanımdan. Yadındadır? Rahul! Yox. O sənin başını allatmağa çalışır. Yox. Bilirsən, o Hindistandan gəlib. Onda başımda oturtmalıyam, hə? Hindistanın əhalisindən xəbərim var. Gəl belə eləyim. Gedim havalimanına. Dayanım orada. Hindistandan kim gəlsə ona deyim ki, qardaş, gəl mənim evimə. Mənim arvadım dəlidir. Onun başı tamam xarab olub. Hə, o dəlidir. Dəli. Necə də nəzakətlisiniz. Mənim üçün fərqi yoxdur. O gələcək, indi gələcək. O küçədə dayanıb, indi çağıracaq. Heç vaxt. Çox sağ ol. Çox sağ ol. O mənə təşəkkür eləyir. Onu öldürəcəm. Bura baxın. Eşidirsiniz? कभी खुशी कभी गम ना जुदा होंगे हम कभी खुशी कभी गम क्या बेबसी है ये क्या मजबूरियां हम पास हैं फिर भी कितनी है दूरियां जिस्म तू जान मैं तेरी पहचान मैं मिलके भी ना मिले ये है कैसा भरम ये है तेरे करम कभी खुशी कभी गम ना जुदा होंगे हम कभी खुशी कभी गम Mən Rahulam. Mənim adım Rahuldur. Yaş. Mənim adım Yaşdır. O burada yaşayacaq. Əşyalarını aparın. Hə. Sağ olun, ser. Sağ olun. Salam. Salam. Gedək. Bax, bura sənin otağındır. Əladır. Yaxşı, qulaq as. Əgər nəsə lazım olsa, nəsə istəsən, məndən soruşmaq lazım deyil. Qulaq as. Nədir? Sağ ol, Puca. Çox sağ ol. Xoş gəlmişsən. Yox. Hələ yox. Yox, sən burada arz olunmaz qonaqsan. Əgər bu evdə yaşamaq istəyirsənsə, buranın qayda qanunlarına əməl eləməlisən. İçki içmək, siqaret çəkmək, gec gəlmək olmaz. Və burada mümkün qədər tez getmək lazımdır. Şam yeməyi 8-dədir, yoxsa acı yatarsan. Özün də... Qızdan uzaq dur. Mümkün qədər uzaq.
Ey, nəyə baxırsan, hə? Yenə də danışın, sizi dinləmək xoşdur. Ey, mən müğənniyəm ki, qulaq asırsan. Başa düşmürəm, niyə mənə ey deyirsiz, hə? Mənim adım var. Bilirəm, amma o adı çəkə bilmərəm. Niyə çəkə bilməzsiniz? Dedim ki, çəkə bilmərəm. Aha, aydındır. Mənə hörmət eləmək istəyirsiniz, buna görə də adımı çəkə bilmirsiniz. Bu çox yaxşıdır. Deməli, hörmət? Mən də sizə qarşı hörmətli olmalıyam. Sizə qardaş deyə bilərəm? Qardaşın sənin atandır. Atamla işiniz olmasın. Hə, yaxşı, icazə verirəm. İxtiyarınız var. Sakit ol, sakit ol. Qorxdu. Amma məncə bu, o biraz ondandır. Mənəm dəli? Pencəyini giyin, get buradan. Tez, mənə dəli deyir. Buna bir bax. Əllərini aşağı sal. Hələlik. Səsini kəs. Qardaş. Rohan, zəngini nə vaxtı gözləyirik, oğlum? Bağışda, ana. Sizsiz darıxıram. Məsələ bundadır ki, elə bil, siz də buradasız. Mənim yanımda. Ata, siz elə yaxşı görünürsünüz. Ana, sən də çox gözəl görünürsən. Dəli. Ata, məni bir həftədən sonra universitet şəhərciyində yerləşdirəcəklər. Hal-hazırda bir hindli ailəsində qalıram. Hindli? Hindli ailəsində niyə? Sən niyə oteldə qalmamısın? Yox, ata, onlar çox yaxşı adamlardı. Onlarla qarşılaşanda məndə elə bir hiss yarandı ki, sanki uzun illərdir tanışıq. Xoşbəxt və mehriban ailədir. Biz olduğumuz kimi. Hə, ana, ata, sonra danışarıq. Özünüzdən müğayət olun. Sizi çox istəyirəm. Hələlik, ata. Hələlik, sağ olun. Atam idi. Telefon pulunu o verəcək? Yaxşı, get. Get ye. Yemək pulsuzdur. Şəhərlər arası zəng kimi. Sus, sus. Səhər tezdən Madonna oxuyur. Salam. Nə olub? Sən buradasan? Onda səhər tezdən oxuyan kimdir? İlahə Sarasvati, özü bizim evi şərəfləndirib. Doğrudan? Eşq olsun Sarasvatiyə. Ey yaradan, bağışlayın. Sarasvatici, bağışlayın. Sarasvatici, bağışlayın. Sarasvatiyə nə olub? Bir dəqə. मात पिता तुम मेरे शरण गहो मैं किसकी स्वामी शरण गहो मैं किसकी तुम बिन और न दूजा प्रभु बिन और न दूजा आस करूं मैं किसकी ओम जय जगदीश हरे ॐ जय जगदीश हरे ॐ जय जगदीश हरे Bax, görürsən, Puca, səhər tezdən hamını oyatdın. Gedək salam ver. Hə, salam ver. Salam, bacı. Salam, yeznə. Salam. Bu kimdir? Onu birinci dəfədir ki, tam geyimli görürsünüz. Buna görə də tanımırsınız. Bu sizin baltısınızdır. Bizim bu? Çox gülməlidir. Ladu? Anam verib. Prasad üçün saxlamaq istəyirdi. Tika? Çox yaxşıdır. Bəs siz qoymaq istəmirsiniz, hə? Rahul. Yox. Bizdə heç kim onsuz evdən çıxmır. Anam deyir ki, onda gün çox yaxşı keçir. Anan deyir? Hı? Onda qoy. Çox sağ ol. Hı? Bizim bu paltarlı çox yaxşı görünür, hə? Hə. Hə. Mən Ladunu sevirəm. Lənət şeytana, lənət şeytana. Bəs bunu kim eləyib?
Mən. Hə? Şinləri boşaltmaqdan xoşum gəlir. Zarafat eləyirdin? Hə, nədir ki? Zarafatdan xoşum gəlmir. Sənsə mənim xoşuma gəlirsən. Doğrudan? Hə? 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 Kimi aparım? Yox, yox, lazım deyil. Qonaq Tanrıya bərabərdir. Tanrı sənə aparmağı təklif edir. Heç boyun qaçırmaq olar? Yox, tez ol otur maşına. Mən taksi ilə gedəcəm. Taksi pulunu da mənə verərsən. İlahi, sən nə xırdaçı adamsan. Mən beləyəm. Yaxşı, qulaq as. Axşam evə tez qayıt. Niyə? Elə belə. Yaxşı. Yaxşı getdik. Yaxşı getdik. Nə böyük maşındır, bəs niyə mənim evimdə yaşayırsan? Elə burada qalaydın. Yeri gəlmişkən, siz kriketlə maraqlanırsınız? Nədir ki? Heç, bugün kriket oyunu var. Hindistanla İngiltərə oynayır. Hə, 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 bilirəm, bilirəm. Hə, hə. Oyunun son dəqiqələridir. Bəlkə radioda qulaq asaq. Bu maşın oğurluqdur? Yox. Sənindir? Hə. Onda nə istəyirsən elə də? Hə? Yaxşı, yaxşı. Hə, yaxşı? Oldu. Sus, sus, sus. Sakit, sakit. Əla! Əla! Biz bunu elədik! Əla! Əla oldu! Nə qardaş, bilirdim ki, Hindistan qalib gələcək. Yox, yox, hələlik heç nə demə. Sonuncu dəqiqədə nə desən ola bilər. Hindistana belə bağlamaq olmaz. Hindistanı heç vaxt anlamaq olmaz, Ro. Sən mənə yenə də qardaş dedin? Yox. Bəs elə deməliyəm? Yox. Niyə? Ey, sən yola bax. Hey, hey, uddıq! Udacıyıq. Xoş gəlmişsiniz. Prom seçkilərə xoş gəlmişsiniz. Hər ilki kimi Pu, hansı oğlanın onun promda müşahidə edəcəyini seçəcək. Daha doğrusu kollecin diskotekasına. Onu təqdim eləyirik. Pu! Salam uşaqlar. Sizin hamınıza eynək veriləcək. Məndən proma getmək üçün üç göstəriciniz hamıdan yaxşı olmalıdır. O da bulardır. Yaxşı görünmək, yaxşı görünmək və yaxşı görünmək. Belə, kim məndən proma getmək istəyir? Mən! Hazırsınız qızlar? Başladıq. Ardımca. İki. Üç. Üç yarım. Fikir verməyin. No. Beş. Çıx. Sən. İki. Sən elə də pis deyilsən. Mən özümü demirəm. Sənə qiymət verirəm. Xoşum gəlir. Bu, xoşuma gəlir. Proma ondan gedəcəm. Bu, o razılaşdı ki? Başqa çarəsi yoxdur. Aleluya! Ayağım ilişdi. Mən gedirəm. Əla. Mən gedirəm. Qulaq as. Sənə bir söz demək istəyirəm. Onda danış. Tez ol, yoxsa vaxtım yoxdur. Deyim? De. Deyim? Hə, danış. Sən... Hə? Sən... De görüm. İkisi... Biz ikimiz. İkisi... İkisi... İkisi də... Ayaqqablarının tay dəyişiydi.
İndi də belədir. Yəqin ki, bilmirsən. Sən bilə bilməzsən. Başa düşməzsən. Robi. Salam, Pu. Robi, Robi, Robi. Nənədir? Əlbəttə, əzizim. Sağ ol. Çox gözəl görünürsən. Sən də məni gözəl qucaqlayırsan. Necəsən? Bacıma de ki, məni gözləməsin. Gec gələcəm. Düzdür? Hə. Gözəldi. Salam uşaqlar, indi 5 dəqəli pas edirik, amma siz rəqsədə om edə bilərsiniz. Artıq ayrılmaq vaxtıdır. Hı? Salam, Pu. Çox gözəl görünürsən. Bilmədiyim bir şeydi. Həmişəki kimisən, Pu. Sən ki, məni tanıyırsan. Hələlik. Haradasız? Artıq buradayıq. Çox gözəl. Deməli, sən Robi iləsən, düzdür? Burada nə var ki? Bəs Rohananı? Bilmirəm. Mənim üçün fərqi yoxdur. Ondan zəhləm gedir. Amma mən səni sevirəm. Dekha tumko jab se bas dekha tumko yara tumse koi achha hai na tumse koi pyara yun nazre na phero tum mere ho mere tum बस देखा तुमको यारा ये देखा तुमको जब से बस देखा तुमको यारा तुमसे कोई अच्छा है ना तुमसे कोई प्यारा यूं नजरें ना फेरो तुम मेरे हो मेरे तुम कह दो ना यू आर माय सोनिया कह दो ना यू आर माय सोनिया देखा तुमको जब से बस देखा तुमको यारा तुमसे कोई अच्छा है ना तुमसे कोई प्यारा यूं नजरें ना फेरो तुम मेरे हो मेरे तुम कह दिया यू आर माय सोनिया यू आर माय सोनिया यू आर माय सोनिया शाबा बाबूला रबरीरा शाबा बाबूला परम शाबा बाबूला रबरीरा ये दिल दीवाना है इसमें है मेरी क्या खता हाँ ये दिल चुराने का अच्छा बहाना है मुझको है पहले से पता मिलने में हमको कितने बरसों लगे हैं यारा ऐसी खुशी के पल तो फिर ना आए दोबारा ऐसी खुशी में यारा ये नशा क्या कम होगा कह दो ना यू आर माय सोनिया कह दिया यू आर माय सोनिया I got a girl I don't want anymore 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 yeah I got a girl I don't
mujhko to hai tera nasha. Maine bhi palkon mein tumko chupaya hai, tum mere khwabon mein basa. Betabi kehti meri aaja baahon mein bhar lo. Jeena hai teri hoke milke ye vaada kar lo. Donon ne qasme li hai pyar kabhi na kam hoga. Keh do na, you are my Sonia. Keh diya, you are my Sonia. Dekha tumko jab se, bas dekha tumko yara. Tumse koi acha hai na, tumse koi pyara. Hey you nazar hai na, phir tum mere ho mere tum. Keh do na, you are my Sonia. Keh diya, you are my Sonia. You are my Sonia. You are my Sonia. Ata, mende bu program işlemir, tez bura gel. Bir dakika oğlum, bir dakika. Ha, ne olup? Kriş. Axı, sənə demişəm ki, startdan başlamaq lazımdır. Sabahınız xeyir. Mənə zəng vurublar. Cənab Başbaya zəng vurmuşdu. O səni Hindistana geri çağırır. Mənə zəng vurmuşdular. Gülməlidir. Məsələ bundadır ki, atamdan zəng gözləyirəm. Bugün xüsusi gündür. Bugün onun... Bugün ayın neçəsidir, ata? Sentyabrın 6-sıdır. Of, Puca, sabahınız xeyir, inşallah. Belə bir gündə avuni geyinmək lazımdır. Bu nə qara paltardı geyinmişsən? Məhbətdə hamı gözünü sənə zilləmişdi. Əgər Tanrı əvəzinə hamı mənə baxırdısa, o mənim problemim deyil. Amma fərqi yoxdur. Qara rəyin məni qamətli göstərir. Sənsə yaşıl paltarda kök görünürsən. İşə bax, Rahul, gördün? Hətta atanın ad günündə belə ağlına gələni danışır. Bugün atamın ad günüdür. Bugün atamın ad günüdür. Bu Parvati'ye çevrildi. İndi sənə nə olub? Bəsdir, bacı. Axı, mən də Hindistanın bir parçasıyam. Götürün. Gəlinin prosadı. Gəlinin prosadı. Kəs səsini. Hə, məyər ad günündə ilahi yemək... Bilirəm. Mənim atam çox zarafatçıl idi. O həmşə deyirdi. Mən gedəndən sonra yaxşı günlərdə məni yadına sal. Buna görə də hər il onun ad günündə Puca ilə mən Tanrıya pay aparırıq. Əgər o bugün Pucanı görsəydi, huşunu itirərdi. Bacı. O indi yanınızda yoxdur. Yəqin ki, hamınız üçün pisdir. Hə, pisdir. Həm də ki, ailəyə böyüklərin köməyi lazımdır. Yoxsa ailə tam ola bilməz. Düzdür? Rahul. Siz onları xatırlamırsınız. Xatırlamırsınız. Atanızı xatırlamırsınız? Axı, səhər yemək yeməmişsiniz. Puca, Krişi, gəlin. Gedək. Siz gedirsiniz. Ad günün mübarək ata. Ad günün mübarək. Unutmuşam. Kim burada yoxdursa, onları xatırlayıram. Burada olanlarsa, yadımdan çıxıb. Sizə nə hədiyə eləyim? Yalnız mənə əvvəlki nandinini qaytar. Bu nəhəng evdə
azıb qalmışıq. Yalnız əvvəlki Nandinini qaytar. Mənə başqa heç nə lazım deyil. Heç nə. Qulaq asın. Nə olub? Bugün nəsə çox mehribansan. Bugün sən həddindən çox. Necə deyərlər? Yaraşıqlı görünürsən. Yox, Kriş görər. Haradasa buralardadır. Əslində bunu mən sənə deməliyəm. Yaxşı, get. Çantamla pencəyim. Gətirərəm. Gətir. Sağ ol. Hə, qulaq as. Hə. Birisi gün qarba çöpdü. Əladır. Bəs mən nə edeyim? Sən heç nə eləmə. Həm də hər ilki kimi Hind Qadınları Cəmiyyətinin xeyriyyə proqramı keçiriləcək. Çox gözəl. Öz gündəliyini qeyd edirəm. Yaxşı, yazaram. Görüşərik. Hələlik. Sən gedirsən? Gözəlim, gəl yanıma. Nədir? Buyurun, dişləyin. Dişləyim? Bu ki mənim almamdır. Mənim almamı niyə yiyirsən, hə? Ey. O niyə hər şey qarışır? Hələlik. Salam. Deməli, Karvaçotdur? Hə, birisi gün. Sarginizi alımsız? Sargi? Sargi. Sarginin nə olduğunu bilmirsiniz? Bu ki, Karvaçot adətidir. Bütün qaynanalar gəlinlərinə nəsə göndərirlər. Yəqin sizin də qaynananız sizə heç nə göndərməyib. Bu... Mən... Böyüklərdən, yaşlılardan kimsə nəsə göndərib? Yox. Siz narahat olmayın. Bu il öz sarginizi alacaqsınız. Bu mənim anamdır. O sizə hər şeyi başa salar. Alo? Salam, qızım. Salam. Oğlum hamınızdan o qədər danışır ki, mənə... Elə gəlir, orada sizin yanınızdayam. Artıq o da bizim ailənin bir üzvü olub. Sizi çox narahat eləmir ki. Qızım, sargı hər bir qaynananın gəlininə göndərdiyi paydı. Cürbəcür şiniyyatlar, badam, evliliyin nişanələri. Bir də çoxlu məhəbbət. Mən göndərərəm. Elə biləcəm ki, öz gəlinimə göndərirəm. Yaxşı, qızım. Sağ ol. Çox sağ olun. Niyə hərdən elə olur ki? Hətta yadlar da yaxın olur.
Sağ olun. Çox sağ olun. Niyə elə olur ki, hərdən? Yaxınlar da yadlaşır. Yaxşı, Qlas. Bugün mən də karvaçot tutacam. Doğrudan? Kimin üçün? Orada nə olub elə? Burada olmayanlar. Yaxşı. Sən karvaçot tutacaqsan. Özü də mənim üçün. Niyə? Mən sizin üçün kiməm ki? Ey, Lado. Qardaşınla gəlininə kim olduğunu deyə bilmirsən. Amma mənim yanımda pələngə dönürsən. Burax əlimi. Onun əlindən niyə tutur? Ey, əlimi burax. Buraxdım. Bəs əgər desəm? Əgər bugün hamının yanında onlara kim olduğumu desəm, onda nə eləyəcəksən? De görüm. Deyə bilməzsən. Qorxursan. Bəs əgər desəm? Onda ürəyimdə nə olduğunu hamının yanında deyəcəm. Doğrudan? Hətta belə. Mərc gəlirəm. Mənlə mərc gəlsən, peşman olarsan. Bəlkə də mən elə bunu istəyirəm. Amma sənə baxanda mənə elə gəlir ki, İlahi, bu təsadüfən yuxu deyil ki. Yuxu? Kimsə belə qorxa bilər? Vah, vah, Ramji, jodi kya banayi? Nə cütlük? Bəs də görüm. Bhayyar bhabi ko badhai ho badhai. Vah, vah, Ramji, jodi kya banayi? Bhayyar bhabi ko badhai ho badhai. सब रस्मों से बड़ी है जग में दिल से दिल की सगाई वाह वाह राम जी जोड़ी क्या बनाई भैया और भाभी को बधाई हो बधाई वाह वाह राम जी जोड़ी क्या बनाई आई ने गुज़र İndi də sən. तेरे
ਬਿਨ ਜਿਉ ਨਹੀਂ ਲੱਗਦਾ ਮੈਂ ਤੇ ਮਰ ਜਾਵਾਂ ਲੈ ਜਾ ਲੈ ਜਾ ਸੋਨੀਏ ਲੈ ਜਾ ਲੈ ਜਾ ਦਿਲ ਲੈ ਜਾ ਲੈ ਜਾ सुहाना तेरा चांद भी है दीवाना तेरा सलामत रहे सजन जी हाँ सजन जी यूं ही बीते सारा जीवन साथ में बोले चूड़िया बोले कंगना हाय मैं हो गया तेरा साजना
Yox, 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 yox. Buradan hiss eləyin, buradan. Aydındır? Yox! Burada nə var ki? Sənin xalan elə gülməlidir ki. Bilirəm. Elə sən də. Əvvəldən başlayaq. 1, 2, 3. Başladıq. Bu laf dəlidir ki. Sənə nə olub? Mənim oğlum yarı ingilisdir. Yox, yox, heç də yox. Nə danışırsan, xala? Hərdən fikirləşirəm ki, əgər biz Hindistanda yaşasaydıq, Krişim də böyüdüyü mahnılarla böyüyərdi. Amma biz indi buradayıq. Mən də anadan dönüb olmuşam mami. Axı, niyə elə fikirləşirsən, Anceli? Dil bilmək pis deyil. Mədəniyyət ki, sənindir. Yenə də xala, istədiyim kimi deyil. Mami! Gördünüz? Gəlirəm! Kim südlə peçeni istəyir? Laf dəli. Yox, yox, yox. Yeri gəlmişkən, bici. Daya, bu uşaqlar nə iş görür, hə? Babanın məktəbində bayramdır. Onu hazırlaşırlar. Oo. Bizim hamımız gedəcəyik. Sən də bizlə gedəcəksən, oğlum. Hə. Mən indi qayıdıram. Bayram. O, tanrım, bəs bunu nə edək? Gəl bir dəfə də, bircə dəfə də. Hə, yaxşı. Siz nə edirsiniz? Belə eləməyin, mən özüm. Eləməyin, dayə, mən özüm eləyərəm, dayə. Siz xahiş edirəm, heç nə eləməyin. Mən özüm eləyərəm, dayə. Bici! Mənim balam. Mənim balam. Mən bilirdim. Ürəyimin səsi deyirdi ki, bu mənim balamdır. Ay Allah, sən necə də böyümüsən. Mənim balam. Hətta öz bicindən də gizlətmisən. Hətta mənə də deməmisən. Niyə? Niyə mənim balam? Mən Anceliyə demişdim. Bir gün mənim balam gələcək. Mənim balam gələcək. Oğlum, indi sən gəlmişsən. Mənim yanıma gəlmişsən. Mənim balam. O mənim yanıma gəlib, Anceli. O mənim yanıma gəlib. Anceli! Tez olun! Maşının açarları hanı? Dayı. İndi gəlirəm. Bu sənsən. İndi gəlirəm. İndi gəlirəm. Xoş gəlmisiniz, buyurun. Keçin. Ah, Rayçantlar. Salam. Salam, Mr. və Mrs. Rayçant. Mrs. Salam. Xan. Və gözəl bu. Bağışlayın. Hə. Hə. Bəs bu kimdir? Bu... Bu bizim ailədəndir. Hə, ailə üzvümüzdür. Gedək. İlahi bacı, o hara yox oldu? Özür istəyirəm, özür istəyirəm. Yox, xoşdur. Buyurun. Mənim üçün də. Hə, gəlin. Hə, bu tərəfdə gedək. Gəlin, gəlin, gəlin. İlahi, bu bizim masadır. Xala, həmişə biz axırıncı masaya oturdurlar. Bu ağlar özlərinkini qabaqda oturdurlar, bizi arxada. Başa düşmürəm, niyə bizə belə eləyirlər? Xala, de görüm bu lənəti gəlmiş direktor hara getdi? Anceli, qulağa səs salma. Oh, bir tanış səs eşitdim. Fikirləşdim ki, yəqin bu Mrs. Rayçantdır. Salam. Yaramaz gəldi. Bu sizin masanızdır? Bu bizim masamızdır, Mrs. Crackley. Mənim masam isə ordadır, səhnənin yanında. Çox gözəl. Bu İngiltərə kraliçasıdır ki, qabaqda masa veriblər. Xanımlar və cənablar, başlayırıq. Xahiş edirəm, əyləşin. Əyləşmək lazımdır. Mən artıq gedirəm. Hə, hə, get lənəti gəlmiş. Görüm səni qurt bassın. Görüm səni masan laqlasın. Sənin də əzizim. Bay-bay. Yaxşı, yaxşı. Biz otura bilərik. Xanımlar və cənablar,
Millsfield Premier məktəbinin bu ilki bayramına xoş gəlmisiniz. Bax, bacı, xəbərdarlıq edirəm, özünü ələ al. Onsuz da şikayətlənə bilər. Keçən il bu bayramda davadalaş salmışdın. Kriş çox yaxşı çıxış eləyəcək. Bundan başqa nə var ki? Özümüzü göstərməyə ehtiyac yoxdur. Sus görüm. Özünü ingilislər oxşadırsan. Fikirləşirəm ki, puca... Sizsə xayiş eləyirəm. Sakin. Mənim oğlum çıxış eləyir. Bir dəfə fit çalmaq yox, olar. Yox, yox, yox. Bircə fit çalmaq. Bir dəfə. Yox. Bir dəfə. Yox. Bir dəfə. Və bizim bayramımız gözəl Doremi musiqisi açır. Solist Krish Raychand. Aferin. İlahi, mən onları bilmirəm. Otur. Bilmirəm. Xayiş eləyirəm, otur. Ne inirsən? Sakin. Krish. Krish. Ay, mənim oğlum nə yaraşıqlı görünür. Lap sən oxşayıb. Hə. Mənim şirinim. Şirinim? Ah, İlahi, sən özün mənim oğlumu qoru. Sənin oğlun səhnədə çıxış eləyir, müharibəyə getmir. Dua eləyirəm. Dua eləyirsən? Nə dua eləyirsən? Sənin üçün oxuyuram, ana. Ay, mənim oğlum, mənim balam. Mənim də. Oxu öz Doremini. Jana Gana Mana Adinayak Jay Hai Bharat Bhagya Vidhata Punjab Sindh Gujarat Maratha Dravid Utkal Banga Vindhya Himachal Yamuna Ganga Utchal Bağışlayın. Jaya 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 Hi. Mənim oğlum. Bunu sən eləmsən? Sağ ol. Xanımlar və cənablar, bu şounun ulduzu. Çox sağ olun, sağ olun. Ey Krişi, afərin. Sağ ol, xala. Nənə xala demə. Heç olmasa burada. Hə, düzdür. Hə, yaxşı. De ki, bir balaca həyəcanlıydın. Hə, birazca vardı. Amma bir adam mənə bir söz dedi. Sonra da hər şey yoluna düşdü. Doğrudan? Nə dedi? Bir dəqiqə. Əgər həyatda kimsə olmaq, ya nəsə əldə eləmək, yaxud da qələbə qazanmaq istəyirsənsə, onda həmişə qəlbinin səsini dinlə. Əgər ondan məsləhət almasan... Gözlərini yumub, valideynlərinin adını çək. Sonra görəcəksən ki, istənilən məqsədə çata bilərsən. Hər bir çətinliyi yaşmaq mümkün olacaq. Qələbə sənin olacaq. Yalnız sənin. Yalnız sənin. Əladır. Yaxşı məsləhətdir. Bunu kim deyib? Ata? Yox, o deyib. Qəbi xoşi, qəbi qəm.
Anamın qayğısına qalmışsan. Kriket komandasına girmişsən. Yaxşı. Sən necə də arıqlamışsan. Yaxşı. Gəl görüm bura. Niyə? Niyə deməmsən? Qaydın evə, qardaş. Xahiş edirəm, qardaş. Qaydın evə. Niyə mənə deməmsən, hə? Xahiş edirəm, qaydın evə. Qaydın evə, xahiş edirəm, qardaş. Sakit. Xahiş edirəm, qaydın evə. Sənə atam göndərib. Rohan, indi mənim ailəm budur. Bunlar mənim doğmalarımdır. Bu mənim dünyamdır. Sənin dediyin o ev isə heç vaxt mənim olmayıb. Heç vaxt da olmayacaq. Qayıt geriyə. Get. Mən səni gördüm bəsdir. İndi isə get. Get. Get, xahiş eləyirəm. Get. Bilirsən, qardaş. Uşaq vaxtı deyirdiniz ki, anam sizi məndən çox istəyir. Bu da mənim xoşuma gəlmirdi. Hirslənirdim. Amma bugün sizə demək istəyirəm ki, haqlıydınız. Anam sizi məndən çox istəyir, qardaş. Həmişə sizi xatırlayır. O sizi dünyalar qədər istəyir. Həmişə də istəyəcək, qardaş. Bilirəm. O hələ də atamın dediyi sözləri unuda bilməyib. O qayıtmayacaq. O qayıtacaq, Ruhan. Mütləq qayıtacaq. Mən öz yeznəmi tanıyıram. Qoy bir dəfə ana atası ilə görüşsün. Bircə dəfə. Bunu eləyə bilərsən. Sabahınız xeyr, ata. Hey, Rohan. Nə olub? Bilirsiniz, ata, inanılmazdı. Dünən qəribə yuxu görmüşəm. Görürəm ki, anamla birlikdə mənə sürpriz eləmək üçün Londona gəlmişsiz. Doğrudan? Bəs sonra? Nə sonra, ata? Saatın zəngi çaldı, mən də oyandım. Demək istəyirəm ki, axı niyə mənə sürpriz eləmək üçün Londona gələsiz? Düz demirəm? Hə, düzdür. Rohan! Gəlirəm, gəlirəm. Ata, mən getməliyəm. Sonra sizdən danışaram. Bir də ki, ata, sizi çox istəyirəm. Sizin üçün darıxıram. Hələlik. Hələlik, oğlum. Hələlik. Hazırdır. Ata, nə iş görürsünüz? İşlər necədir? Tap görün, biz hardayıq. Hardasız, ata? Londonda. Londonda? Siz nə danışırsınız? İnana bilmirəm. Heç elə şey olar ki, oğlum yuxu görsün, mən də onu çin eləməyim. Siz ən yaxşı atasınız. Yaxşı, oğlum, de görüm hardasan. Bu dəqiqə səni görmək istəyirəm. Elə də asan iş deyil. Gör nə vaxt görüşmürük. Siz mənə hədiyə almalısınız. Hədiyə? Elə indi, bu dəqiqə? Sizi 5-də Mavi Su Ticarət Mərkəzində gözləyirəm. Əvvəlcə de görüm, nə istəyirsən? Mənə lazım olanı orada tapacaqsınız. Mavi Su Ticarət Mərkəzi? Hə.
Hə, hə, əlbəttə. Sonra zəng vuraram. Sizə xoş istirahətlər. Sağ olun. Bilmirsən ki, onun iCamp-i var? Yox, yox. Necə idi? Yadıma salım. iPad. Yoxdur. Gedək buralara baxaq. Anjeli, nə olub, nə olub? Qəbzi axtarıram. Hansı qəbzi? Paltarı qaytarmaq üçün. Başqa nə olacaq? Paltarı qaytaracaqsansa, onda niyə alırsan? Ay, hindlilər. Ata, bizim Hindistan dünyada ən yaxşı ölkədir, düzdür? Sus, görüm anasının balası. Salam. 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 Necəsən? Salam. Çox maraqlıdır. Xoş gəlmişsən. Bizi uşağı ölür. Çox şəhərdim. Mis Naşarda. Mis Naşarda. Xayiş edirəm. Xayiş nəzarət eləyin. Mis Naşarda. Sən deyinirsən. Qucaqlamağa bəs deyil, hələ üstəlik məni öpür. Amma məni heç vaxt öpür. Onda gedək evə göstərim sənə. Gördünüz, eşitdiniz? Sağ olun. Əgər o bir də məni öpsə, ona gününü göstərəcəm. Mən ona demişəm ki, sən öpsün. Hə, yaxşı, anacan. जी चाहता है गले से लगा लूं पलकों में रख लूं मैं नजर में छुपा लूं जी चाहता है गले से लगा लूं पलकों में रख लूं नजर में छुपा लूं पास है दूर है कितने मजबूर है रो रहा मेरा दिल मेरी आंखें हैं नम कभी खुशी कभी गम ना जुदा होंगे हम कभी खुशी कभी गम Ey! Bax, gör, hara gedirsən. Sağ olun. Qulaq asın. Mənə baxın.
Yalan. Sən mənə yalan demsən. Hə, ata. Yalan demişəm. Qazanmaq üçün yalan demişəm. Qürurunuzu sındıra bilməz. Rohan! Bu da bax belə qürurdu, ata. Ananı öz sevimli oğlundan ayırır. Qardaşı qardaşdan ayırır. Atanı oğuldan ayırır. O mənim oğlum deyil. Mənim oğlum olmağına inanmıram. O övlad borcunu yerinə yetirmədi. Yetirdi. Yetirdi. Həmişə də yetirib. O yalnız bir dəfə səhv eləyib. Sevib. Əgər sizin kitabınızda bunun adı səhvdirsə, qoy səhv olsun. Bəs sizin borcunuz da oğlun səhvlərini bağışlamaq deyil? Sizsə cəzaya əl attınız. Özü də necə cəzada? Ağır bir cəza. Gözümün içinə baxın, ata. Deyin ki, ondan ayrılmaq sizi qüssələndirməyib. Deyin ki, onu yadınıza salmırsınız. Deyin ki, onu çox istəmirsiniz. Deyin, ata. Deyin. Mən onu çox istəmirəm. Onu çox istəmirəm. Əgər dedimsə, deməli... Dedim. Tanrı sizə hər şey verib, ata. Hər şey verib. Bircə ürəkdən başqa. Səsini kəs! Utanmaz. Siz onu çox istəyirsiniz. Siz onu çox istəyirsiniz. Çox istəyirsiniz. Mən öz cavabımı aldım. Siz onu çox istəyirsiniz. Gəl qayıdaq, Rahul. Bəsdir daha, gəl qayıdaq. Bura bizim ölkəmiz deyil, bizim vətənimiz deyil. Hə, evimizi qurduq. Amma bir dəfə də olsun fikirləşmədik ki, bu necə evdir? Orada nə ananın kölgəsi var, nə də atanın xeyir duası. Gəl qayıdaq, Rahul. Anandan atan buradadır. Onlar buradadır. Onlar bizdən böyüdü. Onlar bizdən yaşlıdır. Düzdür, bizdən inciyiblər. Biz onlardan üzr istəməliyik. Rahul, bilirəm. Biz onlarsız necə təkiksə, onlar da bizsiz elədi. Gəl onlardan üzr istəyək. Bircə geri qayıdaq. Anceli, Anceli. Sən başa düşmürsən. Doğmanı yad eləmək. Sonra isə yadı doğmalaşdırmaq. Bu ağrını başa düşməzsən. Onlar bizdən böyükdürlər. Onların da... ürək sındırmağa ixtiyarları var. Ürək sındırmağa ixtiyarları var. Məncə onu çağırmaq lazımdır. Bəli. Yaş. Yaş.
Yaş. Onun son arzusu oydu ki, Rahul, biraz gözlə. Bilirəm, o mütləq gələcək. Biz heç kimi gözləməyəcəyik, Rohan. Rahul'la Anceli gedirlər. Sabah burdan gedirlər. Hətta evə də girmədilər. Əgər siz onlarla... Bilirsiniz, anam həmişə deyirdi ki, ər Tanrıya bərabərdir. O nə deyirsə, o nə fikirləşirsə, hamısı düzdür. Bir dəfə siz bu evə Rahulu gətirdiniz. Düz idi. Onu lap çox sevdiniz. Düz idi. O, bu ailənin bir parçası oldu. O, mənim həyatım oldu. Düz idi. Tamamilə düz idi. Sonra... Bir dəfə o getdi. Düz olmadı. Siz onu getməyə qoydunuz. Düz olmadı. Siz bir ananı öz oğlundan ayrı saldınız. Düz olmadı. Bizim ailəmiz dağıldı. Düz olmadı. Məyər mənim ərim Tanrıdır. Tanrı... Tanrı heç vaxt səhv eləmir. Mənim ərim ərdi. Yalnız kişidir. Tanrı yox. O Tanrı deyil. Nandini. Mən dedim axı. Deməli, dedim. Qardaş. Siz gedən gündən anam sizi onun gözləri ilə görüb. Oğlumdan uzaqda yaşamaq üçün o anama güc verib. Sizə and verirəm, qardaş. Bircə dəfə o evə gedin.
yalnız bircə dəfə. Bir canlığa olsa da o evə gedin. Lap bircə günlüyə olsa da. Amma icazə verin ki, gəlinimiz bircə dəfə bu evin gəlini olduğunu hiss eləsin. Bu evin gəlini. Bircə dəfə icazə verin, sizin kölgəniz anamın 10 il baxaraq yaşadığı şəklin üzərinə düşsün. Xahiş eləyirəm. Yalnız bir dəfə. Sonra gedə bilərsiniz, qardaş. Sizi heç kim saxlamır. Heç kim də saxlamayacaq. Həmin günü, həmin anı xatırlayan anam, bütün qalan ömrünü yaşaya biləcək. Qalan həyatını yaşaya biləcək. Məyər ananız üçün bunu da eləyə bilməzsiniz. क्या बेबसी है ये क्या मजबूरियां हम पास हैं फिर भी कितनी है दूरियां
Sən mənim sözlərimdən inciyib getdin. Geri də baxmadın. Bir dəfə də olsun qayıtmadın. Qayıtmadın. Məyər məni çağırdı zata. Mən çağırmalıydım. Çağırmadız. Mən böyüyəm. Mən çağırmalıydım. Mən böyüyəm. Mən elə bilirdim ki, məni çox istəmirsiniz. Mən öz oğlunuz saymırsınız. Bunu necə fikirləşə bilərdin? Mən belə fikirləşirdim. Necə fikirləşə bilərdin? Bu əllərlə, mən bu əllərlə birinci dəfə səni bu evə gətirmişəm. Sən ailəmizi tamamladın, bütün arzularımızı yerinə yetirdin. Necə fikirləşə bildin ki? Siz məni çox istəmirsiniz. Məni çox istəmirsiniz. Mən səni çox istəyirəm, oğlum. Çox istəmirsiniz. Çox istəyirəm. Amma... Amma... Bunu deyə bilmədim. Bu 10 ildə hər gün, hər an səni elə tez-tez yadıma salırdım ki... Elə xatırlayırdım ki, səni qucaqlamaq, səni nə qədər çox sevdiyimi demək istəyirdim. Amma bunu deyə bilmədim. Böyüklərin qəzəbi, onların sevgisi də oğlum. Qəzəb içində deyilən sözlərdən inciyib çıxıb getdin. Mənsə səni çağırmadım. Siz niyə məni çağırmalıydınız? Gərək mən gələydim, ata. Mən gəlməliydim. Onda niyə gəlmədin? Niyə gəlmədin? Bu sənin evindir. Sən bu evin böyük oğlusan. Sən mənim oğlumsan. Mənim oğlum. Oğlum, mən daha qocalmışam. Çox qocalmışam, oğlum. Sən məni bağışla. Bağışla məni, oğlum. Ata, bağışla məni. Bağışla məni. Ata, lazım deyil. Bağışla məni. Ata. Bağışla məni, oğlum. Bağışla məni. Bağışla məni. Gəl bura, oğlum. Oğlum, hərdən evin kiçiyi də böyüklərə düzgün yol göstərir. Mən uzun müddət səni qardaşından uzaq salmışam. Əgər bacarsan, bağışla məni. Ata, məni bağışlayın. Ata, məni bağışlayın. Ata. Atacan.
Oh,